Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Bakı vaxtı ilə saat 15:05 dəqiqədir. Dünya televiziyasının studiyasındayıq, üz-üzə verilişi efirdədir. Qarşınızda isə həmişəki kimi mənim Könül Həbibqızı. Hörmətli televiziya tamaşaçıları, efirimiz canlıdır, bunu çox gözəl bilirsiniz. Və canlı efirə zəng etmək üçün 018-648-0847 nömrəli telefona zəng edə bilərsiniz. Bu bizim efir nömrəmizdir. Efir rejissorumuz Orxan Ağazadə sizin zənglərinizi gözləyir. Səbirlə sizi dinləməyə hazırdır. Suallarınız varsa Orxana verə bilərsiniz bu sualları. Ehtiyac duyularsa Orxan qulaqcı vasitəsilə bu sualları mənə çatdıracaq. Efir nömrəsini bir daha təkrar edim. 018-648-0847. Bu nömrədən əlavə 050-899-1410 nömrəli telefonumuz da işləyir. Təkrar edirəm. 050-899-1410. Nəzərinizə çatdırmaq istərdim ki, söylədiyim nömrənin WhatsApp-ı da var. Siz WhatsApp vasitəsilə də əlaqə saxlaya bilərsiniz. Və qeyd edim ki, vurulan zəngləri şəxsən özüm cavab verəcəm. Çünki telefon həmişə məndə olur. Amma qeyd etmək istərdim ki, canlı efir vaxtı, yəni bax, efirimiz canlıdır. Bu vaxtlar 050-899-1410 nömrəli telefona zəng etməyin. Çünki efirimizdə qonaqlar olur, biz fikir mübadiləsi aparırıq, suallar verirəm, qonaqlarım sualları cavablandırır. Həmin vaxtı siz zəng etdikdə mən o zənglərə cavab vermirəm. Bunu nəyə görə söylüyorum? Ona görə söylüyorum ki, sizin nəzərinizə bunu çatdırım ki, yəni bu hörmətsizdir deyil. Sadəcə olaraq canlı efir vaxtı sizin zənglərinizə cavab verə bilmirəm. Zənglər gün ərzində səhər saat 11-dən efir vaxtına çıxmaq şərti ilə axşam saat 19-a qədər qəbul olunur. Təkrar edirəm, səhər saat 11-dən efir vaxtına çıxmaq şərti ilə axşam saat 19-a qədər qəbul olunur. Efirimizə qoşulmaq üçün təkrar olaraq söyləyim, 018-648-0847 nömrəli telefonla əlaqə saxlayın. Orxana, bizim rejissorumuza, operatorlarımıza, səs rejissorumuza, ümumiyyətlə bizim bütün komandamıza öz dərin təşəkkürümü bildirirəm. Və iş həftəmiz başlayıb, arzulardım ki, başlanılacaq bu iş həftəsində hər birinizə çoxlu uğur nəsib olsun. Uğurlarınız bol olsun, ruzu bərəkətiniz bol olsun. Bir sözlə, artıq başlamışıq, efirdə üz-üzədir. Öncə istərdim, təşəkkür edim. Təşəkkür edirəm Nur Mobilyaya. Bugünkü efirimizdə olan bu rahat, keyfiyyətli mebel Nur Mobilyadan bizə təqdim olub. Nur Mobilyanın bir neçə yerdə filialı var. Hal-hazırda titrlarda da görürsünüz. Ehtiyac duyularsa Nur Mobilya ilə əlaqə saxlayın. Təşəkkür edirəm. Digər təşəkkürüm isə bugünkü efir görünüşümə və saç düzümümə görə bizim gözəl Rəfiqə xanımadır. Rəfiqə xanım əmirli, sizə də təşəkkürümü bildirirəm. Nömrəni görürsünüz, əlaqə saxlayın. Təşəkkürlər. İndi isə böyük məmnuniyyətlə bugünkü efirimin qonaqlarını sizə təqdim etmək istərdim. Amma öncə söyləyim ki, biz bugün inamdan danışacaq. Bəli, bəli, inamdan. Kimlərlə danışacaq? Diqqət ekrana, qonaqlarımı sizə təqdim edirəm. Ramil Fərəcli, Ramil Fərəcli, xoş gördük sizi. Çox sağ olun. Çox hörmətli Fərəcli, necəsiz? Şükür, salamatçılıqdır. Mən söyləyim ki, Ramil müəllimlə ilk dəfə bizim görüşümüzdə, bizim, necə deyim, o fikirlərimiz bir-birinə qarşı çıxmışdı və deyərdim ki, biz yola getmirdik. Amma sonradan Ramil müəllim bir addım irəli gəldi, dedi ki, qadın böyük qüvvədir, siz nə deyirsiniz, diz deyirsiniz. Bu da ondan irəli gəlir ki, Ramil müəllim mənə inandı, bəli. Ramil Fərəcli kimdir? Sumqayıtların dostudur, onu söyləyim. İcra Hakimiyyətinin Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin əməkdaşı. Xoş gördük sizi. Həmişə bir çox insanlarla işləyən, ətrafında hər zaman işçilər olan, müraciət edənlər olan, belə bir adamdır. Əbəs yeri mən Ramil müəllimi çağırmadım, çünki söhbət inamdan gedir. Ramil müəllim də yəqin bu insanlara inanır ki, onlara dəstək olur. Düzdür, Ramil müəllim? Çox sağ olun, Könül xanım, verişə dəvətdiyi üçün sizi, kollektivinizi və sizin Dünya Televiziya verişin rəhbərini salamlayıram və bizi efir qarşınızdan hər bir kəs salamlayıram. Təşəkkür edirəm. Daha biz dalaşmayacaq, düzdür mü? İnşallah, dalaşmaraq. Ədhəm Məmmədov. Ədhəm Məmmədov Dünya Televiziyasının dostudur, bizim dostumuzdur. Milli Qəhrəmanları Tanıtma İctimai Birliyinin Nərmanov rayon təşkilatı. Sə
sədridir. Aprel döyüşlərində iştirak edib. Ümumiyyətlə, hər bir insana öz əlini uzadan bir şəxsdir. Və söyləyərdim ki, inanır, bütün insanlara inanır, amma hər zaman söyləyir ki, mən inanıram, amma hər zaman da yoxlayıram. Hoş gördük sizə, Ətəm. Siz necəsiz? Şükür, yaxşı. Bugünkü duruma baxanda, bugünkü böyük şanlı qələbəmizə baxanda Azərbaycanlı kimi çox sevinirik və inanmalı söhbət getmişsən. Bugün Azərbaycanda böyük bir inam var. Başçımıza, dövlət başçımıza, Danabağlı baş komandamıza, xalqın inamı artıb demək olar ki, bir-birinə. Əsgərlərimizə inam var, hərbçilərimizə inam var və demək olar ki, yaxşı. Çox gözəl. İnamdan danışırıq biz. Təbii ki, efirimizdə bir qonaq da olacaq. Bizim çox hörmətli psixologumuz Aytan xanım Ələkbərova da hal-hazırda yoldadır. Gəlir, yaxınlaşacaq bizə. Biz onu gözləyirik. Təbii, onun da fikirləri bizim üçün maraqlı olacaq, önəmli olacaq. Amma Aytan xanım gələnə qədər istərdim hörmətli kişi qonaqlarımla, kişi ekspertlərimlə söhbət edeyim. Hörmətli qonaqlarım, qadınlar... Qadınlara daha çox inanmaq lazımdır, yoxsa kişilərə? Amma xayiş edirəm, kişi olduğunuza görə kişilərin tərəfini tutmayın, sözün düzünü deyin. Əlbəttə. Bilirsiniz, burada öncə qadınlara ya kişilərə inanmaq ondan gedir. Əsas ondan gedir ki. Yox, mən sual verdim. Ən çox qadınlara inanmaq olar, yoxsa kişilərə? Siz suala cavab verin, sonra mən də öz münasibətimi bildirəcəm. O baxır gedişata. Niyə siz sualı, belə deyərdim, deyir, sualın cavabını bilməm, amma ətrafında danışıram. Xayiş edirəm, birbaşa cavab edin. Ətrafında danışmaq lazım deyil. Bu günlər təbii ki, qadınlara inanmaq lazımdır. Aha, nəyə görə siz elə deyirsiniz? Bilirsiniz ki, sizi izləyən qadınlar var ona görə? Güvən baxımından, etibar baxımından, doğruluq, düzgünlük baxımından. Mən bütün kişilərə də şamil eləmirəm o inamsızlığı, güvənsizliyi və qadına inanmaq lazımdır. Ona görə kişilər yalan danışır? Yalan danışmır. Yəni, kimsə ideal olaraq dörd-dördlük doğulmayıbdır, nəsə yalansız bir həyat yoxdur. O da baxır, yalanın onun müəyyən nöqtəsi var, ora qədər. Bilirsiniz, yalan ayaq tutur, amma yerimir, yolda qalır. Hiç kötü çəkmir, bəli. Və ona görə də bu... Həyat üzərində qoyulan inam güvəndir, qorxudur və bir də şübhədir. Və bunların başlanğıcında da duran xanımlardır. Yəni, nə mənada? Güvənsizliyi varsa, bunlar zəncirvari bağlanır. Yəni, axar olaraq bir-birinə bağlıdır. Güvənsizliyi varsa, qorxu hissi var. Qorxu hissi de... Siz xanım demədiniz, cəm şəkildə dediniz xanımlar. Mən ümumi danışdım. Ümumi. Bəli. Güvənsizlik olan yerdə qorxu olur, qorxu olan yerdə şübhə olur. Bilirsiniz, bunlar üçü də bir-birini bağlayan bir məsələdir. Ona görə hər bir şey bu üçlüyün də başında duran inamdır. Lap yaxşı, bu güvənlikdən, qorxudan, qorxmamazlıqdan sizinlə danışacağım, amma indi isə Ədhəmə söz verim. Ədhəm, qadınlara çox inanmaq lazımdır, yoxsa siz kişilərə? İlk növbədə mən istəyirdim ki, qadınlar haqqında bir termin var, onu ifadə eləmək istəyirdim. Ümumiyyətlə, qadınlar güclü məxluqdur, qadınlar deyilər zəif məxluqdur, mən buna razılaşmıram. Qadınlar güclü məxluqdur, hətta belə bir söz var, deyir ki, hər bir uğurlu kişinin arxasında bir qadın dayanıb. Biz elə bir işlər olur ki, yəni biz təbii ki, kişi xeylaq olaraq günümüzün çox hissəsini çöldə vururuq. Yəni iş, ora, bura stres yaşayırıq. Elə bir şey var ki, yəni onu atıya deyə bilmirsən, anıya deyə bilmirsən, bir qadınla bölüşürsən və o qadın sənə güc verir. Hətta, bəli, bu sınalınmış bir faktdır bu. Bu güc verir sizə. Qaldı ki, qadınlara, qadınsız kişi yarımçıq bir insandır. Yəni, elbə ki, bir almanın... Sizə güc verən qadınlar çox olur? Yox, mənə güc verən qadınlar çox olmayıb. Mən özüm idmançıyam və mənim fitness qrubum da olub və mən də demək olar ki, 2000...
10-cu ilə qədər. Yalan, bəlkə də bir 200-ə yaxın qadın məndə məşq eləyib. Mən soruşmadım, siz imanla məşğul olmuşsunuz. O nə mənada deyirəm? Sizin yanınıza kimlər gəlib? Yox, mən o mənada demədim. Mənim sualım, bir daha sualı təkrarlayıram ki, sizə güc verən qadınlar çox olub? Yox, onu deməzdim. Mən o sualıza cavab gətirirdim, burası da imkan vermədiniz. Yox, keçək o sualın üstündən. Niyə keçirsiniz? Cavab verin. Yəni, qadınlar da fərqli olur. Bir var qadın, bir var xanım. Təbii ki, qadın böyük bir silahdır. Qadın nüvə silahı kimi, yəni, nüvə silahının partlayışına malik olan bir qüvvədir. Deyəsən, siz yaman partlayışa düşmüşsünüz. Yox, partlayışa düşməmişik. Sadəcə olaraq bunun şahidi olmuşuq ki, yəni... Şahidi olmuşum, yəni yaşamışam. Yox, yaşamamışıq, yəni belə. Amma siz bir şey də təsəvvür edək ki, bizim soyumuzun, bizim nəslimizin daşıyıcısının səbəbkarı qadındır. Yəni, bu günləri o ailə həyatı qurana qədər hər bir türklər deyir, yəni qaçamanlıq olur insan həyatında. Məktəb sevgisi olur, uşaqlıq sevgisi olur, institut sevgisi olur. Amma insan öz yarını tapanda, ailə həyatını quranda insan bütövləşir və o zaman o uğurlu ailədə və qadına inanırsan və deyirsən ki... Mən bilirəm ki, hər ikinizin çox gözəl ailəniz var, sağlam ailəniz var, övladlarınız var. Allah başa can etsin. Allah bizə toy nəsib eləsin, balalarınızın toyu, balalarımızın toyunu görək. Bax, bunu sizə arzulayıram. Bir-birimizin xeyir işində iştirak edək, balalarımızın xeyir işində iştirak edək. Amma söhbət qadın gücü, kişi gücü, qadına inanmaq, kişiyə inanmaqdan gedir. Amma mən qeyd edərdim ki, siz kişilər yalancısınız. Siz öz dilinizdən, öz zahiri görünüşünüzdən, öz, belə deyərdim, bəzi o bicliklərdən istifadə edib qadınların ağlını ala bilirsiniz. Qadınlara psixoloji təsir edirsiniz. Qadınlar sizə inanır. Qadın öz qulağı ilə sevində, eşitdiyini. Bəzən qadın eşidəndə ki, sən yaraşıqlısan, sən mənim üçün əzizsən, nə bilim, nə. Sadəcə olaraq, siz kişilər yalandan bu fikri söylürsünüz. Ya işiniz, vəziyyətiniz pis olur, vəziyyətdən çıxmaq üçün, hansı günahlarınızı ört-bastır eləmək üçün, başlayırsınız o xanımlara, xüsusilə də evdə olan xanıma, xüsusilə həyat yoldaşlarınıza. Başlayırsınız, o təsəvvür edin ki, bir 10 gün demədiyiniz sözü birdən-birə başlayırsınız, hamısını birdən deməyə. Tərifləyirsiniz, ay sevirəm səni, incitmə məni, mən sənin üçün hər şey edərəm, sən mənim həyatımsam. Hətta qadın belə həyat yoldaşı maraqlı gəlir ki, xeyr ola, xeyr ola bu birdən-birə. Artıq gözəl xanımlar, bilin ki, sizin həyat yoldaşlarınız sizə xəyanət edib, ya da ki, aldadır, nəysə var vəziyyətdən çıxış yolunu ancaq tərifdə, ancaq sizə olan bağlılıqda bildirir. Bu, onu göstərir ki, siz kişilərə inanmaq olmaz. Bu, mənim fikrimdir. Sizə, Ramil Fərəcli, inanmaq olmaz. Ədəm sizə də inanmaq olmaz. Subyektiv fikir özüdür. Yəni, inanan qadınlar da var. Sizin simazı bir çox kişilərə inanmaq olmaz. Yox, bilsiniz. 90% kişilərə. Bax, belə deyil. İndi gəlin belə danışaq da, siz deyirsiniz ki, qadınlara xoş söz, qadınlara xoş söz deyilmək üçün yaranıb. Amma biri var ki, hər dəfə söyləsən, söhbət o gündə söyləməkdən getmir də, amma biri var ki, o sözün... Anidən çıxan cavaba yox. Mənim heyətimdə 6 nəfər qadın işçisi var, xanım işçisi var. Yəni, mən bu xanım işçilərin hər biri ilə işdir də, olur da, yəni... əsəbi gərginliyi, elə olur ki, iş düz gəlmir, hansısa bir problem. İnanın, hər zaman o əsəbimi o qadınları görəndə boğuram. Hətta mən o qadınları görəndə boğuram əsəbimi ki, yəni ki, xanımdır, qarşımızda bir xanımdır. Amma kişilərə yalancı deməklə mən bunu düzgün deməkdir. Siz yalancısınız. Yox, yox, bilirsiniz necə, deyirsiniz xanıma xoşdur, söz deyirsiniz. O xanım o xoş sözsün yaradır. Allah, inanırsınız ki, qoy efir vasitəsilə sizi izləyən xanımlar, o xanımlara ki... Üzr istəyirəm, canlı efirdir də. Yəni, burada müəllim də var, mən də varım. Zəng edin ki, biz hansı xanımları ağlatmışıq. Qoy zəng etsinlər.
Xahiş edirəm. İstəsəniz anonimliyinizi də saxlaya bilərsiniz. Heç bir problem yoxdur. Ramil Fərəci kimi aldadıb? Buyurun. Ramil Fərəci artıq qızardı. Həyəcan keçirir. Ədəm sakit oturub, amma ki, çox qəribə baxışlarla baxır, gözləyir görən kim zəng edəcək. Amma onu söyləyin ki, artıq bizim qonağımız gəlib. Çox gözəl bir xanım. O sözü üzə deyir. Sakit, psixoloji bir baxış edir. Sakit, sakit bir psixolog kimi. Öz fikrini söyləyir. Aytən xanım, Ələkbər, xoş gəlmişsiniz. İndi hal-hazırda mikrofonu hazırlasınlar. Sonra Aytən xanım bizə yaxınlaşacaq. Mənim üçün Aytən xanımın da fikirləri maraqlıdır. Çünki Aytən xanım gələndən sonra bizə deyəcək, Aytən xanım özü necə kişilərə daha çox inanır, yoxsa qadınlara daha çox inanır. İnam, inam, inam. İnam elə bir hissdir ki, bilirsiniz, hətta belə bir söz var, deyil, inam sonda ölür. Yəni, son ana qədər insan inanır, gözləyir ki, nəysə olacaq, nəysə olacaq. Hətta ölüm əyağında belə, inam sonda ölürdü. Yəni, insan dünyadan da köçəndə belə deyir ki, ola bilsin bir dəqiqədən sonra nəysə olsun da. İnanır. Bilirsiniz, Çönü xanım, amma o demək deyil ki, burada siz dediniz ki, kişilər, belə deyim, inamsızdır, kişilənməyə sözü yalnız. Yox, bunu bu cür deməzdim və heç bir kişi də normalda bir dəfə doğru deyər, mən şəxsən özüm. Heç vaxt doğru demirsiniz. Yox, onu demirəm mən. Mən bir dəfə deyərəm, ikinci dəfə adamın üstündə 3-4 gəlində məcbursan ki, yalan bir ifadə, o insanın beynində bir knopka var. Doğrunu saxlayı yalan atır, amma halbuki birinci dəfə doğrunu söyləmişsən. Deyəsən, sizdə bu prosesdə çox gedir. Yox, ümumiyyətlə mən götürürəm hamısından. İndi şükür Allah, hər bir kəs doğrunun da düzgün də ayırır. Yəni, elə bir kişilərə də tam elə bir günah görmürəm. Və ona görə günah görmürəm ki, bugünkü həyatda götürəndə xanımları xanımlardan mən hamısına şamil eləmirəm. Ümumiyyətlə, normalda. Necə ki, belə deyim, qadınlar haradasa kişiləri tanımağa böyük bir qüvvəyə malikdir. Kişilər də kənardan baxanda xanımları da tanıyır, seçir, bilir və istər-istəməz bilir necədir. Ona görə həyatda xanımların da çoxunda inamsızlıq, gəlin bir şey də qeyd eləyək. Gəlin Aytən xanımı studiyaya dəvət edək. Aytən xanım gəlib əyləşsin, çox söhbətimizi davam edirək. Xoş gördük Aytən xanım, xoş gördük, xoş gəlmişsiniz. Necəsiniz? Təşəkkür, sizə əliyyət xopasınız. Qadınlardan kişilərdən danışırıq, inamdan danışırıq, görək qadınlara daha çox inanmaq olar, yoxsa ki, ətəmin fikrini eşidək, buyur. Mən müəllimin fikrinə bir şey qatmaq istəyəm ki, gəlin bir şeylə qeyd eləyək ki, ən böyük müharibələrdə elə qadınlar üzərində yaranır. Yəni, orada qadın faktoru olur. Belə birinci dünya müharibəsində, ikinci dünya müharibəsində qadın faktoru olur orada. Yəni, bunun dərini araşdırsaq, orada qadın faktoru olur. Məsum deyil də bir adı, yəni. Hə, bu sizin fikrinizdir, bu sizin fikrinizdir. Aytən xanım, inam, inamdan danışdırıq. Qadınlara çox inanmaq olar, yoxsa kişilərə? Mən belə düşünürəm, yox, qoy siz deyin sonra. Operatorumuz da deyir kişilərə. Belə bir şey götür ki... Qonaqlarımız da kişilər də dedik kişilərə, amma mən deyirəm ki, kişilərə inanmaq olmaz. Aytən xanım, efirə gəlir ki, gözlə efirin ruhu açıldı, rəngi açıldı. Qadınların da, qadınlara aid olan punktu da dedim, kişilərə aid olan məsələndə mən dedim ki, hansı yöndə inamsızlıq inamsızlıq. Siz başa düşürəm, bilirsiniz ki, canlı efirdir, birdən efirə zəng eləyərlər. Ona görə vəziyyətdən çıxış yolda, bax, belə yumuşaq bir formada keçirirsiniz. Buyurun, Aytən xanım. Əvvəla, hər birinizi salamlayıram. Çox üzr istəyirəm, gecikdiyimə görə bilirsiniz ki, digər bir kanalda çəkilişdə idim. Ona görə üzrlü səbəbdən oldu yubanmam. Əslində, inanıb inanmamaq hər iki cinsin hər ikisinə də aiddir. Baxır, kim harada, necə ona münasibət göstərir. Yəni, o demək deyil ki, biz deyirik qadınlardır, cənnət anaların ayaq altındadır və hər zaman qadınlarımız düzdür, bəylərimiz daha çox yalana meyillidirlər. Sadəcə olaraq, bəlkə də deyə bilərdik ki, bəlkə bəylərimizi də həmin o yalana onları başa düşmədiyimiz halda biz məcbur edirik. Çünki artıq onlara verdiyimiz ilk sualdan və onlara baxdığımız baxışdan həmin insan dərhal artıq elə bir affekt vəziyyətinə düşür ki, çalışır ki, birinci yalandan başlasın. Və bəzən düzü də deyərkən... Ekimizin qonaqları bütün günahların boynunu alırlar, yəni bilirsiniz necə danışmaq lazımdır? Yox, təbiidir ki, mən burada sırf peşəm üzərindən yanaşacağım.
hər iki bəyimiz müəyyən bir bugünə qədər rütbəni tutan bir insanlardı. Təbiidir ki, bugün fakt olaraq, faktor olaraq qarşımızda əyləşiblər, amma bizi izləyən digər bəylər də var. Artıq biz elə bir psixoloji yanaşma etməliyik ki, sabah onlar deməsinlər ki, Aytan xanımdan Köhn xanım qadın həmrəliyinə doğru addım atdılar. Mən qadın həmrəliyinin tərəfkeşiyəm. Təbii ki, həmrəy olmalıyıq. Həmrəy olmalıyıq, amma günahımız olan yerdə biz özümüzü yalandan doğruya çıxara bilməyəcəyik. Çünki bu bizim birbaşa məsuliyyətsiz olduğumuzu və bizim nüfuzumuzu aşağı sala bilər. Hər bir şeyə doğruluqla baxdığımız bir halda, ümumiyyətlə, fərqlər nədir? Yəni, diferensial, yəni münasibətlər var psixologiyada, yəni fərq deyilir buna, hansı ki fərqlər nədən ibarət olur, hansı vəziyyətdə biz öz fərqimizi dəyişə bilərik, necə ola bilər ki, öz fikrimizdən uzaq dayana bilək. Yəni, burada dəyişim konsepsiyası öz sözünü deməyə başlayır və mən də istəyərdim ki, bugün, belə deyək də, yalan danışan bəylər niyə yalan danışdılar, hansı səbəbdən danışdılar? Bax, ona biz mi müdaxilə etdik, yoxsa bunlar ruhən elə Corel Daring sindromunun daşıyıcılardılar və yaxud da ki, donjanizm sindromunda peşəkardılarmı? Bax, bunu deyə bilərik. Yəni, əsas məsələ bax, buradan irəli gəlir. Siz elə gəlmirmi ki, bəylər bəzən xanımlara danışdığı yalanı qarşındakı xanımı itirməmək üçündür? Əslində, həm itirməmək üçündür, amma danışdığı yalanla da böyük bir fəsadlar əldə etmək olur. O fəsadların qarşısında o itirilmə daha da ağır ola bilir. Məncə, dürüstcəsinə deyilsə, təbii ki, bu, əgər söhbət bir qadının və bir bəyin sevgisindən gedirsə, heç bir qadın da bəydə öz istədiyini bölüşmək istəmir. Hər kəs deyir ki, mənim olan mənim olmalıdır. Ən zəif xüsusiyyətli qadınlar belə, bəylər belə sonunda istədiklərini əllərində möhkəm saxlamaq istəyirlər. Mən bayaq sözümü, siz mənim sözümü yarımsıq kəsdiniz ki, xanım, mən nəyə deməsiniz? Yəni, o xanımlar o zala gəlincə məşq edirlər, çox ağır bir məşq edirlər və qarşındakı o kişisinə, yəni, yaxşı görünmək üçün onlar 2 saat, 3 saat orada məşq edirlər ki, yəni, yaxşı görünsünlər. Siz bununla nə demək istəyirsiniz? Onunla demək istəyirəm ki, yəni... Mən də məşqə gəlim. Qoy, idman zala açılsın, gələcəm. Yox, sizin məşqə gəlmək ehtiyacınız yoxdur, maşallah. Amma mən psixologumuzdan bir söz söyləyəm. Mən tanıyıram Aytan xanımı. Biz bir müddət bir klinikada, yəni o klinikanımızda məşqdaşlıq eləmişik. Bax, cinayətləri götürək. Kim deyər, ən çox cinayətlər, hansı kişinin üstündə bir dava düşüb, onca qadın üstündə düşüb, qız üstündə düşüb. Özə demək ki, bu cinayətlərin 70%-də qızlar üstündə düşüb, xanımlar üstündə düşüb. Amma qadın... Bunun xanım necə böyük qüvvədir. Həm də ki, biraz bir çıxmasın, əlimi də xeyri yazdım qardaş, həm ki, mərdim əzə açılırdı. Yəni, dəmir barmaqlar arasında gedmək bir yoludur. Yəni, amma əskəridə olanda, hərbidə olanda, biz son döyüşlərdə olanda bizim orada bir dostlarımız var idi, eləsi sözlü idi, eləsi nişanlı idi, eləsi deyir ki, mən buradan çıxıb gedib qız qaçırdacağım. O sevgi üçün, o telefonda o sevgi üçün, o nişanlısı ilə danışanda və yaxud da ki, istəyirlisi ilə danışanda onun günlərlə az qalan əskərə elə bil ki, düzün olsa bizim əskərlər canavar idi, daha ki, canavarlar bizdən öyrənirdi. Amma bunlar çox böyük ruh gəlirdi. Bir sözlə, qadın böyük qüvvədir və qadın... Bilirəm, o qüvvələrlə çox üz-üzə qalmışsınız. Təbii, yəni bunu danmaq ən azından yalan danışmaq qədər eyni səviyyə malikdir. Bəli, o qüvvələrlə çox üz-üzə qalmışıq, hətta çıxılmaz bir vəziyyətdə də qalmışıq. Amma qadınlarla bəylərin bir fərqi var ki, qadın artıq öz ürəyinin hakimini tapırsa, istəyir onun üçün hansı ləlcəvariyyət verilsə belə, o hakiminə sahib çıxır. Yəni, ona qarşı çox dürüst olur. Amma bəylər ovçu olduğuna görə
gözleri bir geçe ben bu yakınlarda böyle bir mövzu vermiştim ki ne kadar ki hanım kız uşaqları körpə vaxtı oynayarken gelincikten doymayan kimi shoppingden doymayan kimi beylerimiz de görersiniz ki avtomobilden ve kadınları seyretmekten doymurlar. Çünkü artık bu real faktör ki bir bey eğer bir maşını 5'den artık sürmeye başlayırsa sanki onun içerisinde bir reseptör yaranır. Mən avtomobil değişmeliyim, başka bir avtomobile. Hatta onda ziyana geçse de belə istəyir ki o avtomobili değişsin. Yani hatta oyunları oynayan zaman belə siz bakarsınız ki mən her zaman deyirəm ki evlatlarımız oyuncaklarla oynayan zaman onların münasibetleri onların gelecek insanlara ve gelecek cemiyete bakışlarından oradan sezmək olur. Yani kim hansı formada öz oyuncağı ilə rəftar edirsə görürsünüz ki gelecekdə elə bəzən də insanlarla da o cür rəftar etmiş olurlar. Yani bunun səbəbləri çox qədimdir və çox dərindir. Yani hətta müxtəlif əsərlərdə belə onu rahatlıqla misal gətirmək olar. Ona görə də çalışmaq lazımdır ki, insan öz ruhundakı o varlığının qədrini bilə bilsin. Fərqi yoxdur qadın kişinin, yoxsa kişi qadının. Buyur, Rəmək. Bilirsiniz, bu inam kadın kişi üzerinde qurulmuyor da, yəni ki bugün. Yani, ümumi götürəndə inam. Götür, hələ ki kadın kişidən danışırıq da. İnam ki, ben, bütün günahlarınızı açırıq. Adicə özür istəyirəm, evdə kiçik oğlum 4 yaşı var. O fikrini deyir, fikrini ifadə eləmək istəyir. O ona onun mənə dediyi cümlə məni belə deyim də məni qane edəcək, etməyəcək. Mən onun sözünü kəsmirəm. Niyə kəsmirəm? Çünki mən istəyirəm onun özündə güvən olsun, inam olsun ki mən bu fikrimi axşladım, dedim, bildirdim. Belə bir şey götürək. Bax bir xəstəxanadır və xəstəxanada həkim professional bir həkimdir. Amma yanına belə deyim mən işimi bilmirəm və həkim deyiləm. Ümumiyyətlə bu sahə ilə mənim əlaqəm yoxdur. Mənim nə qədər də başımı kəssiz, mən orada güvənsiz, inamsız və özümə inam olmayacaq. Mən girə bilmərəm ona. Amma gəlin baxın, əgər bir təzə bitirmiş, universitet bitirmiş həkim ilk dəfə işə gəlir və girdiyi əməliyyatda özünə inam və güvənsizlik hiss edə bilər də bunu. Təbii ki. Düzdür. Nəyin əməlidir? İnsanda o deyilən müəyyən, siz məndən də yaxşı bilərsiniz. O işə salmalıdır ki, artıq bu güvənsizliyi mən dəf eləməliyəm və ona girib. Artıq alfa və beta dalğaları, yəni bir-birini qarşılamalıdır. İlk orada hansı addımı atdısa, onun gələcəyi də, bütün karyerası da sona qədər onunla gedəcək. Yəni bu günləri bizim mövzu gəlir düz inama, amma inamda mən məcbur deyiləm bu günləri. Bayaq bir ifadə işlətdim. Bir dəfə deyərəm ki, mən Bakıdan gəlirəm. Bəli. İkincisini bir də soruşsa, evdə olsun, ya kənə fərq eləmir. İkincisini də deyirəm, Bakıdan gəlir. Üçüncünü, bayaq dediyim kimi, beynində bir siqnal var da, o doğrunu vurur, deyir, yalan denədir, nə şəkildən gəlir. Niyə insanlar yalan danışır? Yenə deyirəm, o insanın özündən asılı olub, onun mənzabı bir şey deyil ki, deyim, şəxs bu durub məcburən yalan danışacaq. Niyə yalan danışırlar? Onu düşdüyü duruma baxır. Yəni, o elə bir... Rami mənim çox gözəl bir misal gətirdi, bir həkim. Hər birimizin sevdiyi bir əsər var, hətta onun tamaşası da var, İslam Səfərlinin göz həkimi tamaşasında. Bax, biz orada baxarıq ki, bir yalanın üzərində qurulan bir, istəsə də Nərminə xanımın həkimliyini üzə çıxara bilmədi. Çünki Nərminə xanım orada ancaq və ancaq Rauf bəyə aşıq olduğundan, Şasuvarovun gəlini olmaq istədiyi arzularından, ancaq və ancaq işində güvənsizlik. Çünki peşəkar bir həkim kimi artıq o bitirməmişdi. Deyək ki, müəyyən bir vaxtlarda Timbuktu Universitetinə qəbul olmuş və artıq onun geyim tərzindən də, bərbəzəyindən də, yəni onun fikri ancaq və ancaq deyək ki, bugün Şasuvarovun gəlini olmaq idi. Ona görə də rahatlıqla digər doktora çox gözəl bir tələ qurur. Təbii ki, yəni sonunda Şahsuvarovun da düşüncəsində bir düşünmürdü ki, o mənim gəlinim olaraq sabah bu institutda rəhbər olacaq və onun da qurduğu yalanlar ondan ibarət idi ki, sabah birdən gələr o mənim öz kreslomda oturar, gəlinim olsa da belə.
Və burada artıq münasibətlər nəyin üzərində quruldu? Yalan üzərində. Amma qısa bir vaxtda Talıbov artıq çoxdan oxumuşam əsəri, tam səmimi deyim, ola bilər ki, birdən soyadlarda yanlışlıq olar, amma İlham Namiq Kemal deyəsən o rolda çalışırdı. Talıbov bəli. Bəli, bəli. Talıbov orada artıq yəni məcbur olur sonda o yalanı açmağa və Nərminə xanımdakı Tima getdik bir yerdə deyir, yox, artıq ziyanın yarısından da qayıtmaq daha xeyirlidir. Yalan danışan insanlar da yəqin ki, sonunda artıq öz təmiz etirafları ilə itirmək qorxusu olan sevgilərini belə bərpa edə bilərlər. Çünki sonunda vicdan yol vermir. Məcbur olur ki, düzünü ona etiraf etsin. Niyə insanlar yalan danışırlar? İnsanların yalan danışma səbəbləri müxtəlif səbəblərdən yarana bilər. Yəni, nədir? İlk olaraq, qorxu üzərində. Yəni, biz yalanı nə zamandan danışmağa başlayırıq? Evdə körpə olarkən. Və bu yalanı bizə kim öyrədir? Deyək ki, elə atamız gələr görər biz bunu etmişik. Yəni, bizim müqəddəs dediyimiz anadan ilk olaraq yana. Atan gələndə deməyə, nənə bugün bizə gəlmişdi. Ata narazıdır ananın anasının evə gəlməyinə. Çünki haradasa eşitdiyi bəzi məqamlardan, istər dost münasibətlərində, istər efirlərdən biz dəfələrlə deyirik ki, qız anaları gəlir, ailən dağıdır və bunu eşidən ağıllı bəylər deyir ki, qaynanam gəlib getdikdən sonra ailəmdə müxtəlif söz-söhbətlər yaranır. Bugün əgər yoldaşım məndən bunu istəmirdisə, və bugün artıq qaynanam gedəndən sonra mənə müxtəlif tələblər qoyur qarşıma. Ona görə də deyir ki, çox xahiş edirəm, anam bizə çox gəlməsin. Gəlib gedəndən sonra ailəmizdə söz-söhbət yaranır. Və bu zaman qadın məcbur olur ki, yalan danışsın. İlk yalana da kimi şahid edir? Övladını. Atam bunu bilməsin. Və yaxud da atandan gizlin mən sənə pul verə bilərəm. Və yaxud da ki, bugün hər hansısa bir müəllimlər günüdür, və yaxud da ki, 8 martdır, və yaxud da ki, hər hansısa bir şopingdə nə isə almaqdan ötürü 50 manat olacaq bir şey deyilir ki, 65 manatdır. Bax, bu yalanlar xırda-xırda gəldiyi zaman biz yalanlarla böyümüş oluruq. Yalanlarla xəmirimiz yoğrula-yoğrula, bir də baxırıq ki, peşəkarcasına özümüz çox rahat bir yalan danışa bilirik. Və bu 1999-cu ildə İki alimin yaratdığı Coril-Daring sindromudur ki, buna cahil cəsarət sindromu deyilir. Çünki bu cahil cəsarət sindromunda insanlar rahatlıqla mən obrazını, mən egosunu önə çıxarır. Önə çıxartdığı zaman heç bacarmadı sadəcə olaraq İraq bizim bəylərimizin kostyum qalstuku geyinərək, mən filan yerdə işləyirəm, filan işin ötəsindən gələ bilərəm, insanları buna doğru aldatmağa gedir. Və o zaman da 99-cu ildə bu Coril-Daring sindromu yaranandan sonra baxılır ki, insanların demək olar ki, 100%-nin 85%-i Coril-Daring sindromundan əziyyət çəkir. Hər kəs öz işinin getməsi üçün müəyyən bir deyək ki, hər hansısa bir yalanlardan istifadə etmək istəyir. Və bu zamanda, bax, bu yalan danışma səbəblərinin də əsaslarını birin qoyacaq, səbəblər də bundan ibarət olur. Aydındır. Ətəm, necə düşünürsünüz? İnsanlar deyil, yalan danışır. Hər iki ekspert söylədi, gəlin sizin də fikrinizi deyək. Ümumiyyətlə, bunu hörmətli psixologumuz gözəl bilər, bir insanın içində neçə insan yerləşir? Kin, nifrət, qəzəb. Yəni, insan var ki, deyil, elə bir insanlığa xas olmayan məsələlər, işlər görür. Mən Atən xanımı müəyyən kanallardan izləyirəm və həmişə də qalma-qalma bir söhbətlərdə görürəm orada, yəni ailəm münaqişəsi nəticəsində olan söhbətlərdə. Mən elə Atən xanımdan soruşmaq istəyirəm. Ən çox bu günləri kimlər xəyanət edir, kişilər yoxsa xanımlar? Kişilər. Mən hələ Atən xanımı verilmişmə baxdım. Hazırda doğrudan da müəllim çox gözəl sual verdi elə. Sabah efirə gedəcək verilişdə belə elə baxsaz görəcəksiniz ki, ən çox xəyanəti edən kimlərdir. Təbii ki, mən bunu bütün qadınlara şamil etmirəm. Bütün qadınlara şamil etmirəm. Sanki, əslində düzdür, bu xəyanətin səbəbkəri bir az diqqətsizlikdə bəylər tərəfindən gəlirsə, bir də baxır hansı bəyin xanımı xəyanət edə bilər.
Bunu da hər bəyə şamil etmək olmaz. İstəmirəm sonra digər sahət rəhbərləri bundan çox geniş bir başlıqda deyilməyəcək söz kimi istifadə etsinlər. Çünki bildiniz də bu yaxınlarda mənim tamamilə, bax necə mən İslam Səfərlidən danışmışdımsa, verilişlərin birində də və müsahibə zamanı da mən Orxan Kemalın Yad Qız əsərindən danışmışdım. Oradakı məqamları, bəli, çox böyük qalmaqal oldu. Amma müəllimin sözünə qüvvət, təəssüflər olsun ki, bugün qadınlarda daha çox xəyanət. Hətta deyərdim ki, nişanlılıq devrindən belə bu xəyanətlər başlayır. Nədən irəli gəlir? Nədən irəli gəlir? Acgözlükdən, qadının xislətindən, qadının görməmişindən, hər bir şeyi daha çox istəməsindən, niyə başqasına daha çox xonçalar gəldi, məndə bu az olacaq və yaxud da ki, çox təəssüflər olsun ki, bəzən görürsünüz ki, biz Ali Məktəb Ocağını tamamilə ən təmiz bir yer saydığımız zaman artıq oradakı tələbə qızların yaşadığı hər hansısa bir problemlərin olması, Elxan Elatlının da bax belə bir yəni xəyanət adlı bir əsəri var. Çox gözəl bir əsərdir. Yəni onu da yəni oxusaz görərsiniz ki, hətta balaca qızcığazın başına gələcək hadisə necə gəldi və kim tərəfindən gəldi, kim birbaşa buna vəsilə oldu. Biz bəzən də günahkar gördüyümüz insanların hansı səbəblərdən nəyə vəsilə olacağını anlaya bilmirik. Bəzən qadınlar elə bir loru dildə deyə işə mərdim azadçıq eləyir ki, mən sizin o çalışdığınız klinikada biz bilirdiniz də, yəni işlər görürdük, orada müəyyən ailələrin müayinə və müalicə elətdirirdik. Hətta da o işə biz indi son qoymuşuq, o işlə məşğul olunur, o klinikini çalışmıyor. Ona deyə bir xanım mərdim azadçıq elədi. Görürsünüz, xanımlar nə qədər mərdim azadçıq elədi. Bəli, bəli. Yaxdan Könül xanım bizi bu Bir xanım mələkdir. Yox, Könül xanım, gəlin belə deyək. Yəni, təbii ki, biz söhbət sizlərdən, bizlərdən və yaxud da ki, bizi izləyən xanımlardan getmir. Yəni, söhbət reallığından gedir. Xanım adı daşıyan xanımlar təbii ki, bu adımları atmazlar. Bir qadın mələkdir, bir qadın anadır, bir qadın şeytandır, bir qadın, deyərdim ki, oğrudur. Yəni, baxır bu qadında, yəni, hansını üzə çıxardırsan. Bəzən görürsünüz ki, bir bəyin öz xanımı var, amma bir başqa bir qadına vurulur, sevir və yaxud da ki, bir bağlantı yaranır. Yaranan bağlantının içərisində hələ ki, gördüyü ilkin olaraq o mələk simadır. Dərindən dərinləşib, onlar bir yerdə ailə olub yaşasalar, o baxacaqdır ki, elə yoldaşında tutduğu iradlar bu xanımda da var. Yəni, hamımızda var. Ümumi götürdükdə qısqançlıq hər birimizdə var. Qabiliyyətin zəifi və yaxud daha yüksəyi var. Hər kəs özünə görə nələrisə bacarır. Bir qadın var ki, yarpaq dolmasını gözəl bişirir. Bir qadın var ki, deyək ki, kiftə bozbaşı gözəl bişirir. Fərqli-fərqli. Elə bir qadın var ki, heç bir yeməyə pişə bilmir, amma çox gözəl bir plov dəmləyə bilir. Əslində, plov çox çətin yeməklərdən biridir. Amma texnikası o qədər asandı ki, o qədər yəni gözünü yumub bir döşəmə plovu pişirginən maksimum özünə vaxt qoysan, 50-55 dəqiqə gözəl bir plovu dəmləyə bilərsən. Nəinki əti çəkib, kotleti pişirənə qədər. Çox insanlar qonaq gələrkən birinci düşüncəsi olur ki, ən asandı kotlet kartoşkadır. Mən onu rahatlıqla tez qızardıb süfrəyə təqdim edəcəm. Amma bu ən çətin, deyək ki, proseslərdən biridir. Yəni, burada baxır ki, insan şuuru və beyni nəyə asanlaşdıra, nəyə qəbul edə bilir və nəyə qəbul edə bilmir. Və bu zamanda bu qadınlarda bu vəziyyətlər çıxdıqca deyir, mən sənə əvvəl mələk bilirdim. İndi niyə bir göz qırpımında mən şeytana çevrildim? Çünki insan özü-özünü şeytana çevrilir. Elə insan var ki, onu qısqandıqca o xoşbəxtdir. O sevildiyini bilir, o dəyərini bilir, o hürmətini bilir. Elə insan da var ki, onu qısqanmadıqca daha rahat yaşayır. Deyir, hə, o məni sevdiyindən məni incitmir, içində çəkir. Bax, xüsusiyyətlər burada tamamilə fərqlidir. Tam fərqli xüsusiyyətlər. Bu kişilərə də aiddir. Bəli, ümumi toplam olaraq mən bunu ümumiyyətlə insan psixologiyasına aid edərək deyirəm. Çünki qadın kişini bir-birindən ayıracaq hüquqları bərabər.
bir tek ayıracak onların diye ki fizyoloji quruluşları olabilir. Bəzən elə qadınlarımız var ki ağızlarından çıkacak her bir sözün arkasında kişi tek dayanabilirler. Baxırsan ki yani kadın olsa da sözün üstünde dayandı. Ama bugün bir kadını elden etmekten ötürü bir bey ona her hansısa bir vədləri verir. Ah, bunu edə bilməyəcəksən, niyə o vədləri verirsən? Sən onu məcbur edirsən ki, o sənin cibinə görə sənin yanına gəlsin. Sadəcə olaraq çox, sən ona təmiz sevgini etiraf eləsən, inan ki, o səni elə o cürdə təmiz. Çox maraqlıdır ki, bugünkü gündə, indi biraz azalıb bu, indi biz cəmiyyətə çıxırıq, görürük və siz də bunu çox gözəl bilirsiniz ki, 5 il, 3 il bundan qabaq ki, durum deyil indiki durum. Yani 5-3 il bundan çok farklıdır. Yani kadınların o indi biz biraz indi biraz zarafat yani söhbət edib biraz indi kadını yok. Mən deyərdim ki bu söhbət 70%-dən gedir. Yani o ailədə kadın problemi varsa o kişinin özündən asılıdır. Kişi yani kişinin yani eve iş saatı gələn vaxtı kadın bilməz ki onun eve kişisi gəlir. Övladı da bilmədi. Bir yaxlar müəllim yaxşı söz dedi. Övladım mən söz deyəndə kəsmirəm. Yani bilmədi ki yani bu ata gəlir evə, kişi gəlir evə. Yani biz bu her bir ölkədə, her bir ölkənin bir mentaliteti var. Bizim millətində bir mentaliteti var. Biz neynəsəydi o mentalitetdən çıxmamalıyıq. Bu günləri televizyalara baxırıq. Qadınlar içki içir, qadınlar üzü istəmir, açıq-saçıq geyinir. Yani her dindirəndə deyirlər azad yaşayırıq. Azadlıq o demək deyil ki, sən gedib çılpaq gəlsən və ya da efirdə hər hansısa bir əxlaqsız bir hərəkət edəsən. Yani azadlıq o deyil. Ən böyük azadlıq insanın, yani kadının kişisine olan hörmətidir. Kadın ne kadar kişisine hörmət edir? Şeyh Şamil de deyiblər, sən kimdir belə, necə hörmət edir? Mən birinci ailəm, yoldaşım, gəldim, gördüm, evə gəldim, yoldaşım durdu, uşaqlar durdu, sonra atam durdu, sonra anam durdu, sonra qonşular durdu ayağa, yani belə hörmət kazandım. Yani evdə ən böyük güc kadındır. Və kişi də bunu hər zaman bilməlidir. Bax, bayaqdan səbirlə dinləyirəm sizi. Bəzən olur ki, evdə, ailədə, qadın bilir ki, onun həyat yoldaşı onu xəyanət edir. Amma o, eyni zamanda da özünü inandırır və inanır ərinə ki, o düz deyir, o belə iş görür. Amma bilir, əlində sübutu da var. Amma susur. Susur, yenə də deyir ki, mən həyat yoldaşımı inanıram. Bu yalancı inam deyil, Fərəcov. Bu ailəni qorumaq, ailəni saxlamaq və haradasa o yalanı qadın həzm edib udursa, o kişinin ona düşünür ki, hə, xanım bunu qəbul elədi. Yalancı həqiqətə özünü inandırır. Kişi düşünmür ki, uduzan və zəif tərəf budur. Bilirsiniz niyə xanım? Xanım ailəsinin yenə də bir araya yığmasına və xanım bu günləri ailəsinin hansısa zamanında o belə deyək də kişinin gedib kimi tanıyıb və o kişinin yalan danışıb qarşı tərəfi belə üzməsi qadın onu həzm eləyir. Kişi həzm eləmir. Bəli. Qadın həzm eləyir ailəsinə görə. Başa düşürsünüz necə? Biz niyə özümüzü yalançı inamlara məcbur edirik? Bilirsiniz, qadın daşıyıcıdır. Qadın daşımağı bacarır. Amma qadın daşıdığı bir çaşka artık dolup taşırsa, bu zaman artık kadının karşısının, yani kadın bir fırtınaya çevrilir. Kadının karşısını almak mümkün değil. 17 ilden sonra ailesinin dağıdan kadınlar var. 30 ilden sonra dağıdan kadınlar var ki, müəyyən bir vaxta kadar dövdüm. Hatta bəzən biz onları başa düşmürük. Deyirik ki, bəli, 20 il bir yerde yaşamışsa ayrılmaq nədir? Ama sonunda kadının deyəcəyi bir söz var. Axı, mən də insanım, mən də yaşamaq istəyirəm. Mən də gülmək istəyirəm. Mən də ürəkdən bir, yəni, yenə deyirəm, sevgi deyərkən təkcə sevgi o qadınla kişinin arasındakı hər hansısa bir münasibətlərdən ibarət deyil. Ən gözəl sevgi elə sən onun üzünə baxarkən ondan aldığın pozitiv enerjidir ki, sən onu ala biləsən. Aldığın zaman inanın ki, bütün o hər cürə tələbatlar doymuş olur. Artıq sən qarşısında oturan insandan ilham alırsan. Görürsən, bizim o əsərlərimizdə də, şeirlərimizdə də, yəni biz tez-tez vurğuluyur bizim şairlərimiz, yazarlarımız. Ən gözəl sevgilər hardan qaynaqlanıbdır? Yazılan əsərlərdən. Əsərlər hardan götürülübdür? Yaşanan həyatlardan.
Yaşanan hayatlarda biz yani keçmişe baktıkta en güzel sevgi 7 yaşında yaranacak ilkin sevgidir ki onlar artık hiç ne duymurlar. Sadece olarak ona bakım, kalemi düştü, kalkızım o kalemi verim ona, o derse gelipti, bugün saçımı düzeldim, elimi düzeldim. Ayten Hanım, bu lal sevgiye inananlar da var da, lal sevgi, yani bu insan lal ve derin sevir, ama lal sevgidir de, demir. O buna demir, bu ona demir. Hiç bilinmirim. Bilirsiniz, o buna, o ama yani, lal bir taraflı da olsa lal sevgi olur. Ona inananlar da var. O inanmak da düzgün değil. Bilirsiniz, hə, oturum gözlüyüm ki ben bunu sevirəm. İnanırım ki ben bunu sevirəm. Bu da düzgün değil. Aslında o inan değil. O öz hayalen hayalinde yarattığı, utopik öz kavrayışında tuttuğu. Yani bir bazen görürsünüz ki bir insan birine deyir ki sevirəm. Ama beyninde tuttuğu sevgi tam başka bir sevgidir. Deyir, o zaman artık gecikdim ki sen demez sevirəm dediğim, sevmek demek istediğim elə karşımdaymış. Ama ben bunu itirəndən sonra bildim. Təəssüflər olsun ki biz insanlar bazen sevgilerimizi də, əzizlərimizi də, qohumlarımızı da, qoşularımızı da itirəndən sonra bilirik. Yani ben demezdim ki bugün inam təkcə elə qadınla kişi münasibətləri üzerinde. İnsan öz qohumuna inanır, gedir kimsə öz qohumunun adına her hansı bir yüksek bir faizlə bir kredit çəkir. Ve deyir ki, bu mənim əzizimdir, doğmamdır. O heç vaxt beni udar altında koymayacak. İnamından edir. İnamdan yaranır bu. Vallahi mənim de başıma gəlib. Mən de çok inandığım bir adam. O insan da sizi aldatmaq niyetinə gəlmir. Yox, o elə deyir ki, aldatmaq niyetinə. Bəzən də olur ki, Köhn xanım, doğrudan da biznes elə bir məqamdır ki, bax, bəzən görürsünüz ki, dün mənim özümə də iki nəfər rayondan gələn bir insandır. Müraciət edib ki, Aytan xanım, Bakıda gəlib mən biznesimi qurmaq istəyirəm. Sizcə mən hansı tərəfdən yanaşım ki, mən artıq burada uduzmayım. Əslində çox bir məsuliyyətə düşünür ki, yəni psixoloqdur bu, mənə kömək edəcək. Təbii, mən ona kömək edəcəm. Mən onun üçün çox gözəl biznes planı da yazacağım. Amma gəl görək, onun psixi xüsusiyyəti buna imkan verəcək, o yolun arxasınca getsin. Çoxlarını demişik ki, gəl səni filan yerdə, filan işi, gələcək səni dəmir barmaqlıqlar arasından bitirmək üçün, gəl, başqa bir yerdə gördüyün işi, gəl otur. Məsələn, bu klinikada otur, bu işini gör. Amma sonunda baxırsan ki, onun xisləti və görməmiş düşüncəsi onu elə onsuz da ora aparacaq. Çünki bu insan qədərini özü yazır. İnsan öncə düşünür, düşüncələri fikirlərinə çevrilir. Fikirləri artıq arzusuna çevrilir. Arzusunu gerçəkliyə çevirir. Gerçəkliyə çevirdiyi arzunun içərisində artıq öz qədərini yazır. İnsan gərək qədərini yazarkən birinci özü-özünə inansın. Bəzən də elə məqamlar var ki, heç insan deyir ki, heç özümə belə inanmıram. Çünki bilmirəm, sabah verəcəyim sualda hansı cavabı alacağım. Nəticəmiz nə olur? Nəticədən başlamaq lazımdır. Mən öz konsultasiyalarımda belə birinci nəticədən başlayıram. Çünki nəticəni aldıqdan sonra artıq çox rahatlıqla o səbəb ortaya çıxır. Amma həyatda səbəb, insan özünə inanmalıdır. İnanmalıdır. Özgüvən yaranmalıdır. Özgüvən amma yaradan kim olur? Ətrafında kimlər olur? Güclü insanlar olur. İndi isə istərdim, bak kişi qadın münasibətlərindən danışdıq, inamından danışdıq, amma yenə də mən öz fikrimdə qalıram ki, kişilər daha çox yalan danışır, kişilərə çox inanmaq olmaz. Gözəl xanımlar, çalışın nə qədər inanırsınızsa bir o qədər də yoxlayın. Mən demirəm, aranızda söz söhbət yaransın, sadəcə olaraq nə qədər inanırsınızsa bir o qədər də yoxlamaq lazımdır. Kişilərə inanmaq olmaz. Çünki kişilərin min dili olur. O sənin yanında sənə bir həqiqət danışır, digərinin yanında digərinin bir həqiqət danışır. Valla söz ola bilər ki, Könül xanım, niyə belə düşünürsünüz? Sizə yalan danışanlar çox olub. Sadəcə olaraq ətrafımda çox insanlar var və onlarla əlaqədə olanda, təmasda olanda, onlarla söhbət edəndə mən artıq psixoloq da olmasam həmindən başa düşürəm ki, bu insan yalan danışır. Könül xanım, Avropa kişiləri çox yalan danışır, yoxsa Qafqaz? Elə Azərbaycan kişiləri hamısına çox yalan danışır. Yox, siz Qafqaza gedib Avropaya yox, deyib çıxmayın. Avropa kişiləri çox yalan danışır. Azərbaycan kişiləri çox yalan danışır. İndi isə bax bir məqam. Bir dəqiqə, yox, bir söz də deyim də. Siz kişilər də biz necə yıxdı sürdürürüz. Niyə? İslamda da var ki, bir müsəlmana, İslamda 4 qadın halaldır evlənmək. Yani, İndi nə demək istəyirsiniz? Niyə bu Avropa kişisinə deməyib, bu müsəlman kişisinə deməyib? Yəni, niyəsə 4 xanım almaq fikrimiz var? Yox. İnanmayın, ədəbi inanmayın. Məsələn. Yenə buradan belə bir məqam çıxır ki, deməli, şəxs
birincisi daha çox yalan danışır. O yalanların qarşısını almaqdan ötürü ona 4 arvad buyurulubdur. Aha. Avropa kişisi bir yalan danışır. Bir dənə bilirsiniz necə? Gözləyir axırda kimlə xoşbaxt olacaq o yalan. Hər kəsin o evlənmək çağına gəlib çatan vaxtı və onun belə deyim Pakalin yaş baxımından istəyir 5 yaş kiçik, istəyir öz yaşı olsun. Həmin vaxtın nə qədər xanım varsa, belə deyim, mən götürürəm respublika üzrə. Dünya üzrə götürürəm. Aha. Əgər o xanımla ailə qurubsa, qismətində o varsa, sevdiyi də, bildiyi də o xanımdır. Ha, bunu mən belə deyim. Hə, bilirəm, həyat yoldaşınız baxır ona görə. Yox, həyat yoldaşı baxmır. Bax, inanın deyirəm, heç gələndə də bilmirdi bura gəlirəm. Sadəcə... İndi mən istəyirəm bir məqama toxunum. Bəzən olur, indi kişi-qadın münasibətindən danışdıq. Bəzən olur, bizi dostlarımız belə aldadır. Dostumuza inanırıq, qohumumuza inanırıq. Ən yaxın... Çox rastımıza gəlib ki, deyirlər, evimin içinin adamı idi, mən ona necə inanırdım, o mənə bu yalanı necə söylədi. O çox olur, o var. Çox olur, şəxsən mənim öz, necə deyim, həyatımda belə şey olur. Mənim ən yaxın qohumum mənə yalan danışıb. Yalan danışıb pulu almaqdan ötürü. Mən ümumiyyətlə o insanı həyatımdan silmişəm, qohumçuluqdan silmişəm ki, yoxdur, bu insan yoxdur. İnsana zərbə vuran da, zərbə vuran, kənardan çox zərbəni vuran. Amma çox qəribə idi ki, mən o insanın yalanlarını bilirdim, yəni... Ona da yalan danışırdı, buna da yalan. Bilə-bilə də siz inanmışsınız ona. Bax, məni yandıran budur ki, axı mən görürdüm ki, bundan şikayət çox gəlir. Bu çox adamı aldadır, çox adama yalan danışır, çox adamın, belə deyim, bir çox adamlar... Evini yıxır, hə, belə deyək. Pulunu almaq üçün belə eşək simadan simaya girir. Amma yalan inanmazdım ki, yəni... Mənə də, yəni, axı mənə mən bir yalan sizə dedim, axı insanın içində görün neçə insan var da, o da bir... O cür insandır. Yəni, bir insan göründüyü, hər şey göründüyü kimi deyil. Bu mənim ən yaxın qohumumdur, ən yaxın qohumumdur. Dırnaq arası artıq qohum deyil. Və yenə də söyləyim ki, o da kişidir. Və görürsünüz, yenə də kişilər çox yalan danışır. Bunu da qoyuruq kənara. İndi isə keçək qadınlara. Aytan xam, yəqin ki, məlumatınız var da, bugünlərdə sosial şəbəkədə daha çox müzakirə olunan temalardan, mövzulardan da biri də bu idi ki, Rəna Kəzimov adlı bir şəxs sosial şəbəkədə müsahibə verir və söyləyir ki, mənim iki oğlum müharibədə, vətən müharibəsində itkin düşüb. Yalan deyil. Bəli, itkin düşüb və dövlətdən, hamıdan kömək istəyir ki, bu uşaqların tapılması ilə bağlı və bununla bağlı Azərbaycan Mətbuat Şurası araşdırma aparır. Sonra da məlum olur ki, ümumiyyətlə bu qadının övladı yoxdur. Və komissarlıqda bu adlar, biri səhv etmirənsə, unutdum nəsə uşaqların adları, bir sözlə, demək bu adda, bu soy adda komissarlıqda da çağırış olmayıb, hətta itkin düşənlər siyahısında da yoxdur. Yəni, belə bir adda adam yoxdur, ad, familiya yoxdur. Mətbuat Şurası buna aydınlıq gətirdikdən sonra artıq bu barədə öz fikrini söylüyür. Bunu yayan psixoloq olur. Zülfiyə, səhv etməmsiz Zülfiyə adadır. Tanıyırsınız belə bir xanımı? Valla, indi o qədər çox psixoloqlarımız var, həmkərlərimiz. Bilmirəm, bəlkə də dırnaqarası psixoloqdur, bilmirəm. Ola bilsin, adın səhv dedim. Ola bilsin, ola bilsin, adın səhv söyləyəm. Amma bir yerdə məlumat gəlir ki, həkimdir, amma həkimlə psixoloq tam fərqli peşələrdir. Çox özür istəyirəm, bax, çox gözəl bir məqama toxundunuz ki, həkimlə psixoloq. Həkimlikdə bacarığını üzə çıxa bilməyənlər düşünürlər ki, psixologiya asandı, elə deyim ki, psixoloqam, həkim psixoloqam. Çünki artıq yazdıqları reseptin, o dərmanın tərkibini bilə bilmirlər ki, hansı xəstəliyi müalicə edir. Və asan yol, rahat yol. Ən asanda deyirlər ki, hə, psixologam. Amma psixolog deyilən qədər də asan bir elm deyil. Birbaşa insanın psixasını öyrənmək, insanın ruhunu öyrənmək, hər kəsdən fərqli hamımız eyni cür baxa bilərik. Bir aynaya hər birimiz, deyək ki, baxdığımızda gözümüzə taxdığımız eynəyi hər birimiz qara taxa bilərik. Amma maraqlı budur ki, biz hansımız qara görürük, hansımız qırmızı, hansımız sarı. Bəli. Bax, bu psixoloq bu rəngləri fərqli görməyə bacarır və onun üzərindən çıxarır. Mən bilmədim, Aytan xanım, o xanım, psixoloq özünə deyən xanım, o rəngləri hansı rəngdə gördü, o fikirləri hansı, necə formalaşdırdı beynində, ruhi xəstə olan bir şəxsi. Elə ona deyəcəkdim ki. Bəs onu kim çıxardı ortaya? Efirə kim verib onu? Bax, bu da nəyə, özür, bəzi media qurumlar da bunu paylaşıb.
Bilirsiniz, mən bilmirəm, bu cəmaatı belə şeylərə inandırmaqla o psixoloq nəyə əldə etmək Mən ona, istəyirdi? Bilirsiniz, əslində hər kəsdən fərqli olaraq psixoloqun hər ağzından çıxan bir sözdə və yaxud etdiyi hərəkətdə insanlar daha çox inam axtarırlar. Vay o gündən ki, insan bir gün həqiqətən də həmin o udarı psixoloqdan alır. Amma yəni, psixoloq ekstrasiz deyil. Xeyr, xeyr, xeyr. Psixoloq ekstrasiz deyil. Psixoloq nə həkimdir, nə ekstrasensdir. Hətta bəzən bu klinik psixologiyanı biz nədəsə öyrənməyə bəli, nəyəsə öyrənməyə çalışsaq belə ki, biz onlarla hansı formada işləyək ki, gələcək onu psixoterapevtə təslim edək. Yəni, çünki həmin insanlar, deyək ki, hər hansısa bir ruhu əziyyət çəkən insanlar dərmana, iğnəyə tabi olmurlar. Tabi olmadıqları halda evlərində hər hansısa bir söz-söhbətlər yaranır. O zaman artıq psixoloq onların psixinikasına daxil olduqdan sonra psixi xüsusiyyətini öyrənir, onlara asta-asta sən dərmən müdaxiləsi ilə daha yaxşı olacaqsan deyərək, korreksiyanı və psixoterapevtlə müalicəni qoşa aparırlar. Və bəzən də çox, yəni, qeyri-peşəkarcasına çoxları psixoterapevtin ağzından öyrəndiyi hər hansısa bir psixotrop dərmanları kimlərəsə məsləhət görürlər, amma bilmirlər ki, o insanın orqanizması onu götürərmi və yaxud o neçənci dərəcəli ruhu xəstədir, şizofreniyadan əziyyət çəkir. Ona görə siz deyərkən, mən ilk sual onu vermək istədim ki, yəni o xanımın hər hansısa bir psixi problemi varmı? Deməli, burada, həmin psixoloq, həmin xanımın adından istifadə edərək artıq məlum məsələdir ki, demək ki, həmin ona aldıqlarının özünə mənimsəyib. Yəni, yenə deyirəm, mən insan haqqına girmirəm, sadəcə olaraq psixoanaliz edirəm. Bunu niyə psixoloq etsin, hansı səbəbdən etsin? Deməli, o psixoloqun özünün də ruhsal durumunda bir problemlər var. Qarşındakı insanın şəxsiyyət pozuntusu artıq onun özündə də davam edir ki, belə bir yalanı danışsın. Ümumiyyətlə, həddindən artıq çox yalan danışan insanlar, bəli, həddindən artıq çox yalan danışan insanlar şəxsiyyət pozuntusunda əziyyət çəkən insanlardır. İnsan əgər özünə hörmət edirsə, o insanın sağlam psixi ruhu durumu yerindədirsə, o insan yalan danışmır. Bəzən ola bilər, hər hansısa bir ailə dağılmamaq üçün kişinin hər hansısa bir dediyi yalan, içdiyi and. Təbidir ki, ailəsini qorumaq istəyir. Yenə də öz xanımını sevir deyə bu addımı atır. Sevməsə deyərəsi, üstə açıldı, açıldı da, vəsə, mən rahatlıqla elə gedim başqa bir yerə. Amma ailə böyük dəyərdir axı. Ailə kiçik bir dövlətdir, ailə gözəl bir bağdır. O bağın qasırğası da var, çovğunu da var, yağışı da var, qarı da var. O bağ hamısına tab gətirməlidir ki, sabah yayda gözəl meyvələrini verə bilsin. Meyvələrimiz nə olur? Bizim övladlarımız. Övladlarımıza ötürdüyümüz sağlam ruh. Sağlam ruh nədir? Doğruluq. Doğruluq nədir? Yalandan uzaq olmaq. Görürsünüz, bunlar hamısı bir-birinə çarpazlaşmış və eyni zamanda zəncirvari bir vəziyyətdə getdiyinə görə bunların açıqlamaları bax get-gedə verilir. Görünür, həmin psixoloqumuzda elə həqiqətən ruhsal durumunda əziyyət çəkən bir xanımdır. Mən də belə düşünürəm, amma yenə də bu məlumatı yayan bəzi qurumlara da mən Reyting qazanmaq üçün belə məlumatlar yəni, belə insanların hissləri ilə oynamaq da düzgün deyil. Mən istərdim, əfəm, sizə müraciət edim. Belə ki, siz verilişin əvvəlində qeyd etdiniz ki, bizdə inam çox güclüdür, bizdə əskərlərimizə inam çox güclüdür, dövlətimizə inam. Mən sizin fikrinizə tam razıyam, amma çox təəssüflər olsun ki, məhz bu hisslərdən istifadə edənlər də var. Çox istifadə edənlər Və bu günlərdə bir məlumat da gördüm sosial şəbəkədə. Belə ki, bir kəs, cavan adam özünü qazi adı verərək cəmaatdan pul yığırmış. İnandırır cəmaatı ki, yəni mənim nə bilim, xəstəyəm, əlim, qolum, qıçım yaralıdır, qaziyəm, kiməm. Amma sonra da məlum olur ki, ümumiyyətlə, bu sağlam adamdır, vətən müharibəsində də iştirak etməyib. Bu, sadəcə olaraq, belə deyim, dələduzluqla məşğuldur. Bax, belənçi şeylərdən, belənçi halardan biz inamımızı itirməyə başlayırıq. Bu günləri dövlətin, Atan xanım da bunu gözəl bilir, bu gün dövlətin istər vətən müharibəsində, istər Birinci Qarabağ müharibəsində, olan qazilərimizə diqqəti böyüdür. Bunu hamımız bilirik və Atan xanım kimi həkimlər və Atan xanım
Yerin klinikasında mən də həkim deyirəm olaraq. Nəyə görə? Çünki indi danışacağam bir ruhun həkimi. Həkim kimi. Yəni o... Çünki çox böyük bir dayaq olub Aytan xanım deyil. Yəni biz ora şəhid ailələri, milli qəhrəman ailələrin yönəldirdiyi müəyyən bir klinika vardı. Çox böyük bir dayaq olublar və mən minnətdarımı da bildirirəm sizə. Bilirsiniz, bu gün dövlətin böyük bir qayğısı var bu kateqoriyalı insanlara, qazilərimizə, şəhidlərimizə. Elə bu şəhid ailələrin nəvazlardan qaldırdılar, əməkçilərin qaldırdılar, onlara verilən pullar qaldırdı dövlət. Amma bundan istifadə edənlər də var. Mən bir iki gün olar YouTube kanalında təsadüfən bir verilişə baxdım. Düz Azərbaycanda yaşamıram, amma Azərbaycanlıdır. İnanın, elə söhbətlər edir ki, baxdım, sadəcə olaraq imkanım olmadı ki, mən ona zəng eləyim, biz əsəbimə də heyfim gəldi ki, olmayan bir şeylər. Mən yenə də deyirəm, bu günləri bütün dünya bu müharibənin sirrini axtar ki, necə biz qalib gəldik? Bugün bütün dünya 30 il ərzində qurulmuş o səngərlər. Bəli. 30 il ərzində. Bəli. 44 gün ərzində, hələ 44 gün demək, bu biraz da tez ola bilərdi. Biraz da sülh müqaviləsi bağlamaq istədilər, bu tez ola bilərdi. Bunu, bu qalibiyyəti çalmaq hər dövlətin işidir. Gücü deyildi. Bəli. Hər, bu nədən irəli gəlir? Dövlət başçısına xalqın olan inamı. İnamı, bəli. Bu günləri xalqın, cənab prezidentə, ali başkomandanlara böyük bir inamı var. Bəli. Və biz də bunu görürük ki, bu axır vaxtlarda yəni, bəzi məmurlarımız var ki, rayonlarda biz bunun şahidi oluruq, qazilərimizə necə hörmətsizlik edirlər, onu görürük. Amma ali başkomandan görür, necə olan cavabını verir? Elə 18 dənə şəhidimizin bu yaxınlarda ali başkomandan çıxan kimi, prezidentdən çıxan kimi onları fəxri xiyabanda dəfini çox yüksək səviyyədə. Yəni, hər şey dövlətdən yapışmaq lazım deyil. Hər şey dövlətdən istəmək lazım deyil. Biz də məsələn biz milli qəhrəmanı tanıtma işimiz var. Heç vaxt inanmaram ki, mənim qazim, mənim Azərbaycanlı qazim, millətimin qazisi bax Vətən müharibəsində iştirak edən, istər birinci Qarabağ müharibəsində iştirak edən bax belə hərəkətlər etsin, yalandan, ümumiyyətlə kiməsə əl açsın. Onlarda o qədər qürur var. Bəli. Onlarda o bəli. Qədər o rəşadət, qürur, nə qədər çətin olsa da bir qıçlarını itirirlər bir ələ, amma deyir ki, əyağım da var, əlim də var. Biz gedmişdik. Mən heç vaxt inanmaram. Canın sipər edən insan heç vaxt cibinin boşluğundan danışmaq. Semaşkaya gedmişdik, xəstəxana orada mən. Demək, ayaqlar yox, sigaret alıbmış. İnşallah gedir də belə. İnanın, o onlar, Nərman İcra Hakimiyyəti müavinən bir gedib, İradə xanımlar. İnanın, onlar onu qəbul eləmirdi. Deyirdi, göndərin oraya, cəhfiyyə, bizim burada var. Deyirə, cəhfiyyə də gedirik. Yəni, bu sitsin gəlib də. Bugün ki, o qururda olan insanlar heç vaxt hərəkət eləyə bilməzlər. Yəni, ona görə də inanmayın, o elə insanlara inanmayın. Onlar qazi deyirlər, onlar nədənsə istifadə edirlər. Mən belə, çünki artıq... Faktlar ortaya çıxıb, göstərib. İndi başlayıb təsəvvür edin ki, yalvarmağa ki, bir qələt eləmişəm, səhv eləmişəm, mən bu niyyətini eləmədim. Mən o problemim var idi, müraciət eləyəydin dövlətə, yaşadığın rayonun icra hakimiyyətinə. Nəysə, o qədər düzdürmü? Bilirsiniz, Könülxan, bu, yenə deyirəm, keçən dəfədə mən söylədim, daş dövr deyil, hesab dəftər söhbəti var. Gedən bizim... əskərlərin də, könüllərin də hamısının siyasi var. Hansı ərazidən, hansı mikrorayondan, belə deyim, məhəllədən gedirsə, oran ərazi nümayəndələri var. İcra hakimiyyətində ərazi nümayəndələri var. Bəli. Hər bir kəs də onunla maraqlanır. Və adicə Sumqayıtda da biz görürük müəyyən portal paylaşımlarından, Facebook səhifələrindən ki, Sumqayıtın özünü götürən şəhid ailələri, qaziləri hər dəfə hansına maraqlanırlar. Yəni, o elə kimdirsə oradan götürüb özünə hesab açdırır və qazi adını götürüb. Heç olmasa, mən buradan yenidirəm, baxırsa, hər kimdirsə ailəsi olsun, özü olsun. Yəni, o utanc hissi keçirmir ki, hansısa qazinin haqqına girir. Başa düşdünüz necədir? Bilirsiniz, bunlar, çox üzr istəyirəm sözünüzü gəlsiniz, bunlar həqiqətən də o qədər zəncirvari gedir ki, öncə, deyək ki, qeydiyyatda olduğu uşaq xəstəxanası. Ondan sonra 18 yaşında artıq keçdiyi böyük xəstəxanaya keçir və hərbi komissarlığa yaşadığı mənzil istismar idarəsindən tutmuş. Bunlar bir-birinə bağlıdır. Biz daş dövrdə yaşamırıq ki. Hər şey bağlılıqdır, hər şey bağlılıqdır, zəncirvari gedir.
Bu bilinmeyebilir. O hiç kim birbirinden belli değil. Hamı asılı da birbirine. Bütün idare, teşkilat, müesseseler. Bəli, hansının hakkında bir informasiya bilmek istiyorsan, mənzil, istihdam sahələri var. Ve nesel asıl ki biz 21. əsrdə yaşayırıq, her şey kompüterdə var. Bir kompüterdə var, ama kartlar çıxıb indi. İndi kartlar çıxıb. O adımı atan, həm bayaq dediniz Rəna Kazımovadır. Ve bu həmin qazi adını istifadə edənlər de hələ ayrılmayıblar. Deyəsən onlarda bir balaca belə deyim də stop söhbəti var ki, bunlar ayrılmayıb ki, biz kompüter dövründəyik. İstər-istəməz 44 günlük müəllim bayaq söylədi. 44 günlük qələbəni hər gün inamla, hər gün Ali Baş Komandanın hər kəs saat 9-da, 8-də deyilən vaxtı inanın deyirəm ki, briefinglər gözləyirdilər ki, hansısa bir xoş xəbər gələcək. O həmin qazi özünə saxta qazi adı götürən utanmırdı. Yəni bu günləri durub o belə deyək də adı götürür özünə ki, mənə adı götürür, müəllim, götürməklə də əlaqədə hələ bir biabır deyilir ki, yəni qazilərə yardım. Adı olmayan dəftər hesab kitabda adı olmayan həmin o iki nəfər. Dövlət hər bir şəhid ailəsinin yanındadır, hər bir qazinin yanındadır, əsgər ailəsinin yanındadır, dövlət öz vətəndaşının yanındadır. Problemin var, ehtiyacın var, az təminatlı ailəsən, buna görə də sənə dəstək olur. İnamsızlığı yaradan kim oldu? İşlə təmin olunmaq istəyirsən, işsizlər idarəsi var, ora müraciət edirsən. Uşaq dünyaya gətirirsən, düşünürsən ki, özəldə mən dünyaya gətirə bilmərəm, imkanım yoxdur. Dövlətin xəstəxanaları var, gedirsən dövlət xəstəxanasına. Səndən pul istəyirlər, rüşvət istəyirlər, qaynar xəttlər var, gedirsiniz müraciət edirsiniz ora. Məktəbdə təhsil almaq istəyirsən, uzaqda yaşayırsan, yaxında məktəb var, müraciət edirsən ora. Əgər lap uzaq yerə də getsəniz, bir o yer boşalan kimi artıq sizi gətirəcəklər sizin bəli, evinizin yanında kimi. Yəni indi bu saat hər şeyə bir çarə var. Var çarə amma var amma istifadə eləmək lazım deyil. İnamsızlığı kim yaradır? İnamsızlığı bəli, bunlar yaradır. Bu yaxınlarda bir qazi bilmirdim qazi idi. Nömrəni tapdı, bir yığdı. İnanın Allaha deyirəm biz baxırdıq da bu video çaxlardan ki o belə dilində topuq olur, danışa bilmir. Həsən idi adı. Danışdı, dedim ki, mən səni başa düşürəm, sən denən. O ifadəsi mənə çatdırdı. İnanın deyirəm ki, amma o insanda mən şəxsən, özüm şəxsi olaraq dedim ki, nəsə elə-belə bir, onlar da dost tanışdı, yığışaram. İnanın Allah dedi ki, qardaş, heçsən lazım deyil. Dedi, vətənimiz Azərbaycan sağ olsun. Bir də bu ifadəni söylüyor. Bilmirəm, yadınızdadır, siz bizimlə idi, səhv etmirəmsə həmin gün efirdə. Demək, İnam böyük şeydir həqiqətən. Elə Ramil müəllimin özü qələbə çaldıqdan sonra Ramil müəllim demişdi ki, mən qurban qoyunlar kəsəcəm və qazi ailələrinə, müharibə veteranlarına, şəhid qazi ailələrinə, bəli, şəhid qazi əsgər ailələrinə paylayacağam. Və zəng elədi mənə ki, Könül xanım, siz də istəyirsiniz bir neçə nəfərin adını deyin. Dedim ki, bax bu ailələrdir, gedin özünüz. Dedi Könül xanım, mən sizə inanıram. Bu Eysandı halvasına qədər. Bəli, halvasına qədər. Mən sizə inanıram, gedin kimi istəyirsiniz. Amma yenə də mən özünə həval elədim və ünvanları verdim, getdi, görüşdü. Allah qəbul eləsin, qardaş. Çox sağ olun. Təşəkkür edirəm. Sən Allah qəbul eləsin. Borcumuz, yenə deyirəm, borcumuzdur. Bəli, bundan əlavə, indi mən bir sizdə misal qədim. Amma yadımdadır ki, mənə gəlir həmin gün siz bizdə efirdə idiniz, səhv etmirəmsə. Demək, canlı efir gedə-gedə qulaqcıqla mənə söylədilər ki, Könül xanım, sizin yanınıza gəliblər. Qoyun ətləri gətiriblər, çoxlu qoyun əti gətiriblər, neçə dənə qoyun. Siz buradaydınız. Efir mənə qəribə gəldi ki, yəni bu hardan gəldi, kim gətirib? Mən efirdəyəm canlı, bilmirəm deyim efirdə, bilmirəm deməyim. Amma bir də gördüm, gəldi ki, bəs bunu sizə Aytaç xanım göndərib, Allah ona can sağlığı versin. Mən efirdən təşəkkürümü bildirim, efir bitən kimi onunla əlaqə saxladım. Dedim, Aytaç xanım, çox sağ olun, təşəkkür edirəm. Dedi, xahiş edirəm, bunu az təminatlı ailələrə paylayın. Dedim, sizdən bir nümayəndə gəlsin. Gəlsin, gedək paylayaq. Dedim, mən sizə inanıram. Mən Dünya Televiziyasına inanıram. Mən sizə inanıram. Mən bilirəm ki, onlar ünvanlara gedəcək. Dedim, yox, yenə də qoy bir nəfər gəlsin. Mən məcbur elədim, bir nəfər gəldi və bir maşın, biz yığışdıq, axşam saat 12-yə qədər, gecə 12-yə qədər biz ünvanları gəzdik və az təminatlı ailələrə onu payladıq. Üstündən bir az keçdi, böyük-böyük, belə deyək, paketlərdə paketlənmiş ərzaq məhsulları gəldi. Dedi Könül xanım, bunu da sizə həval. Görün, inamın dərəcəsinə var. Bu insan bir dəfə maraqlanmadı ki,
O paketin içinde bak bunları koymuştuk. Hansı aileye verdin? Kime verdin? Necə oldu? O getdi ünvanına çatdı yoxsa yox? Mən isə öz növbəmdə məcbur elədim həmin ailələri, əlaqə nömrələri, ünvanları, həmin dedim bax əlaqə saxlayın bunlarla, ünvanlarınızı söyləyin və deyin ki, gəldi bizə əmanətiniz çatdı. Üstündən mənə zəng etdi, dedi ki, Könülxan, siz məni utandırırsınız, bir də belə eləməyin. Mən dünya televiziyasına o qədər inanıram. Sizə o qədər inanıram ki, mən bunu inanıram ki, bunu addımı atıram. Mən bilirəm ki, televiziya bir çox ailələrə dəstək yox. İstər pandemiya dövründə, fərqi yoxdur, rəhbərlikdən tutmuş. Hamımız bir-birimizin əlindən tutub dəstək olduq. Pandemiya dövründə bu bəla dünyanı öz əlinə alıb. Yəni, hamı bu bəlaya duçar olmuşdur. Çox gözəl yəni, bir şeydir, birliyimiz də orada yarandı. Orada da birliyimiz yarandı. Orada da birliyimiz yarandı, bəli. Bizdə olan birliyi, bizdə olan inam, deyərdim ki, heç bir millətdə yoxdur. Siz tam doğru söylədiniz, mən də bu fikri hər zaman söyləmişəm. Bütün dünyanın diqqəti Azərbaycanda idi bu 44 günlük müharibədə. Ona görə bizdə idi ki, bizdə olan birlik, bizdə olan inam, bizdə olan sevgi, dövlətə bağlılıq, vallahi heç bir yerdə yoxdur, heç kimdə yoxdur, heç bir millətdə yoxdur. Müharibə dövründə gördünüz də, eləcə də Ramil müəllim. Hamımız, Aytan xan, bax, Könülxan, özdə ki, inansız, biz fasiləsiz işləyik, bəli, siz də gəlirdiniz, hətta pandemiya dövründə bəli, bəli. Biz sizə icazə vərəqləri verdik, siz zəng eləyirdiniz, icazə alırdınız, qaydanda birdən problem olmasın. Bəli. Yəni, bu o deməkdir ki, biz sizinlə birik, biz çalışırıq efir vasitəsilə, sizə hansısa bir məlumatı çatdıraq, hansısa bir sözü deyək, xəbərləri eşitdirək, məlumatı, bəli, sevincimizi bölüşək. Bu, birlikdən xəbər verir, bu, bir-birimizin inamdan xəbər verir. Bu, inamın içərisində inanırsınız ki, mənə də çox insan oldu ki, müraciət edəndə ki, Aytan xanım xahiş eləmdə bizi evdən çıxarırlar, Tağı müəllimə, mən də Tağı Hüseynova bizim dəyərli hüquqşünasımıza. Və mən dedim Tağı müəllim, biz necə edək, mən onların, dedi Aytan xanım, mən sizə inanıram. Bilmədim o inamı necə çatdırım ki, o insanları o yağışda, soyuqda yəsi çölə çıxartmasın deyə apardım pulu verərkən bir kəmə xahiş elədim ki, burdan siz öz səsinizi göndərin. Göndərək biz Tağı müəllimə. Yəni Tağı müəllim insandır da o mənə inansa da, mən öz ehtibarım üçün, öz məsuliyyətim üçün onu etdim. Ona görə insanlar bizə inanır. Çünki biz onu sübut edirik. Siz də bax o cür sübut etmişsiniz deyə, sabahki hər hansısa bir kömək etmələrdə də Aytaç xanım sizə daha çox inanacaqdır. Çünki bilir ki, siz o inama xəyanət etməyəcəksiniz. İnsan birinci xəyanət edəndə öz-özünə, öz vicdanına xəyanət edir. Öz vicdanına xəyanət edən insan, hay-hay digərlərinə xəyanət etməsin. İnamsız, demək ki, bizə qeymlər vermişdilər. Mən rayonlara qədər onları apardım, cənub tərəfinə də getdim, Lənkərana, Cəlilabada. Özüm maşın, avtomobil tutduğum gediş haqqını da verdim. Sonra bir dəfə Aytaç xanım özü də verdi. Bir maşın qeym apardıq astəminatlı ailələrə. Ehtiyac var idi. Biz bir-birimizin əlinə tutmasaq, kimin əlini tutacaq? Gözləyəcəm, kimsə gəlib mənə ki, özüm, biz bir-birimizə dəstək olun. Toyumuzda da bir yerdə olmuşuq. Yasımızda da bir yerdə olmuşuq, xəstə vaxtı da bir yerdə. Niyə biz bir-birimizə inamımızı itirməliyik ki və yalanlara da inanaq, başa düşürsünüz? Ona görə bəzən çox təəssüflər olsun, çox təəssüflər olsun ki, bəzən olur, bax bu inamdan suistifadə edənlər olur. Mən heç istəməzdim, heç istəməzdim o Azərbaycan kişisini, o əlindən sarğını çıxardılmış bir vəziyyətdə. Qurban olum, səhv eləmişəm, başıma dönüm. Bacıma ev düzəldirəm, nə bilim, qardaşıma nə inirəm. Ayıbdır, sən o cür insanların adından istifadə edirsən. Həqiqətən də qazinin adından, yalandan istifadə etmək olmaz. Əgər həqiqətən də biz bugün həmrəyliyimizdən, birliyimizdən yaranacaq inamdan danışırıqsa, siz bilirsiniz ki, bu yaxınlarda bizə də mənim, yəni, Allah ölənlərinizə rəhmət eləsin, qaynanam rəhmətə getdi və burada deyildi. Amerika Birləşmiş Ştatlarındaydı, Nücər Ştatının Lekvud şəhərindəydi. Başımızı itirmiş bir vəziyyətdə, təbii ki, oğlunun, qızının vəziyyətində mən dərhal bir diasporaya müraciət elədim. Fuad Moradova və buradan öz təşəkkürümü bildirirəm. İnanın ki, düzdə orada bizim digər qohumlarımız da var idi. Onlar neçə gün bizim ölümüzə yeyə çıxdılar, amma ki, Azərbaycana rahatlıqla həmin o qazinin yazdığı məktubun xaricnamənin əsasında bütün
məbləği də ödənilərək Nəş Azərbaycana gətirildi. Yenə bir yerdə olduq. Böyle. Yenə, bax, öz qazisinə bundan böyük hörmət olardı mı ki, insan öz anasının, deyək ki, nəşinə artıq öz Azərbaycanda heç olmasa gedəcək yeri oldu. Aytə xanımın həyat yoldaşı da qazidir. Birinci Qarabağ müharibəsində iştirak edib, qazidir. Əvvəm özü də aprel döyüşlərində iştirak edib. Onun belə şahanə oturuşuna fikir vermin. Onun da bədənində çox problemlər var səhhətində. Allah sizə də can sağlığı versin, sizin həyat yoldaşınıza da can sağlığı versin. Biz, sizinlə qürurlanırıq. Bilirsiniz, bütün bu qazilər, şəhid ailələri rayon icra hakimiyyətində bunlar qeydiyyatdadır. Hər rayon icra hakimiyyəti öz qazisinə, öz şəhidinə sahib çıxsa, valla burada belə bir problemlər də yaşamaz. Amma çıxır da. Mən öz rayonumda görürəm, başqa rayonlarda görürəm ki, çıxırlar. Yəni, bu götürür Sumqayıtdan, biz sizin o çalışdığınız klinikada Sumqayıtda bir az təminatlı şəxsi müalinə elədi fizioterapiyadan. Müalicə eləmiş, YouTube kanallarında yayılmışdı və nömrəmi götürüb orada mənə müraciət elədi. Biz onu hazırda 15 gün fizioterapiyadan müalicə elədik və nəticəsi də alındı. Atası atıb getmişdi bunları. Bir bacı idi, bir qardaş, qardaş dəqiq. Biz Sumqayıt şəhərinə müəyyən bir adamla müraciət elədik sizə. Bir həftə çəkmədi o adamı müəyyən işlə təmin elədilər. Müraciət elədik, rəsmi müraciət elədik, işlə təmin elədik. İndi Sumqayıtda da bir qazımız var. Mən sizə də demişdim, psixoloji bir problemlər var. İndi onun üzərində işləyirik, məsələn, belə. Gəlir, gəlsin, özünə də gəlib, gündə də zəngiri çox sağ ol da deyir. Yəni, valla biz baxmamalıyıq. Əlimizdən nə gəlirsə, bunlar üçün eləməliyik. Bu günləri bizim qürurumuz, bizim əqidəmiz bugünləri o qazilərə borcluyuq biz. Bugün onlara borcluyuq. Bugün Azərbaycan mədəniyyətini bunlar diriltdilər. Azərbaycan dün hələ tarixdə belə bir qələbə olmamışdı. Və mən prezidentin bir çıxışına xatırlatmaq istəyirəm. O qayıtdı ki, desin ki, sizin verilişdə də bunu biz işlətdik. Deyir, mən çox sevirəm ki, vətən müharibəsində bizim fərarilər olmadı. Bəli. Çox dedi, sevindim ki, fərarilər olmadı. Hətta ora gedən axının qarşısını ala bilmirdilər. İcra hakimiyyətinin nümayəndəsi də bilər ki, yəni bir geriyə o addım olmadı, bizim, ancaq irəli. İndi uşaqlar var da görürük, danışırıq. O həmin orada döyüşən uşaqlar son gülləni özündə saxlayırdı ki, əsir düşməsin. Bəli. O qədər qeyrətli, namus. Həqiqətən də bayaq çox gözəl buyurdunuz. Azərbaycan dünyanın heç bir yerində yoxdur ki, Azərbaycan qədər vətənini sevsin, övladını sevsin. Başqa bir millətdə, yəni ad çəkmirəm millətlərə görə, övladın dalınca gedməzlər. 18 yaşı oldu, bunlar üzr istəyirəm çölləmə, harada böyüyərlər. Amma 90 yaşı var, övladının 80 yaşı var, onunla da maraqlanır. Yalnız atamın 72 yaşı var, hələ də mənə zəng gəlir, mənə deyir. Neyinədir? 90 yaş nədir nə idi? 90 yaş artıq uşağın təzdən uşaqlamadı. Onun üzrünə süd dişin çıxan vaxtıdır. Yəni mən şəxsən görmüşəm. Ona görə biz bu günləri o yəni hansısa inamları geri qaytarmaq üçün müəyyən olan o fəsadlar var ki, ortaya çıxıb onun qarşısı alınmalıdır. Özə ciddi bir formada alınmalıdır ki, onlar təkrarlanmasın. Bəli. Bu qədər biz 44 günlük qələbəmizdə dövlətin elədikləri, əsgərlərə elədikləri o yardımdan əlavə xalq necə bu qələbəni qazanmaq? Həqiqətən dünyanın hansı yerinə getsəydi bu münasibət adama üzünə vururdular. Dünyanın hər yerində. Acı yarışlara gedirdik. İnandırım sizi. Fikir verin. Yəni, biz bilirdik hansı ölkə, dövlət, bütün dünya bilirdi Azərbaycanın gücünü. Sadəcə bu günə qismət idi. O qələbəni də aldıq. Necə ki, gedirəm, o produktdur, yardım, ərzaqlardır. Onu dövlət təmin elədi və cəmaat, bütün millət ayağa qalxaraq suyunu, hər bir şeyi əskəri göndərək arxasında durdu. Heyvanını kəsib apardı, kavab eləsin. Və bu söhbətlərdən belə bir nəticə gəlir. Bizim əskərlərimizə nə qədər yardım olun. Amma belə baxanda Azərbaycan ordusu nəyə ehtiyac var? Heç nə yox idi. Heç nə ehtiyac yox idi, amma gedirdilər. Amma istər-istəməz də, anadır da, biz necə elədik? Biz dedik ki, ev yoxdur, corabları yığaq. Misal üçün biz xanımlar. Bilirsiniz, həmişə tarix boyu elə olubdur ki, onunla. Tarix boyu bu müharibə gedən dövrdə əhalinin də, millətin də köməyi olubdur. Həmişə. 41-45-ci ildə müharibədə, müəllimlər, hansı ölkədə corab toxuyub əskərə göndərdi? Bu, Azərbaycanlara xas idi. Və Könül xan, bu söhbətlərdən də belə nəticə gəlir ki, Azərbaycan kişisi yalancı deyil və Azərbaycan kişisi... Əslində bu, yenə böyük bir inamın üzərindən
Yenə də yəni söhbətimiz böyük bir inamın üzərindən quruldu. Çünki ölkə bağçamızın çox gözəl bir çıxışı oldu ki, mən ata vəsiyyətini yerinə yetirdim. Onun ruhu inanırdı ki, bu olacaq. Yenə də inamın üzərindən. Ona görə də bir-birimizi inandırmaq üçün yəni o xırda yalanlar, ailə dağılmamaq üçün balaca bir əgər biz övladımıza belə deyiriksə ki, axşam işdən gəlib səni dəniz kənarına gəzməyə aparacağıq. Yorulsaq da belə getməliyik. Bax, ilk əgər istəyiriksə, övladımız dürüst böyüsün. Çünki o uşaqlıq xatirəsindən çıxmır ki, atam məni aldatdı, anam məni aldatdı. Bax, bu yalan bax buradan yaranır. Mən ona görə də bu yalanları yaratmaya. Sizin o sözdə, o mənim başıma gəlib, işdən yorğun gəldim, çox yorulmuşdum. 3 gündür təsəvvürün ki, yatmırdıq. Gəldim evə, övladıma da söz vermişdim, oğul gələn kimi gedəcək səni velosiped alacaq. Bu da biraz xarici təhsilə var idi, biraz deyib uşaqdır. Şimdi gəldim, gedmədim. Mən o uşağın, demək ki, mən xatirimdən də çıxmışdı ki, mən buna demişəm də. O uşaq bir ay mən o sözü deməz ki, papa, bəs sən mənə demişdin axı bu ya. Yani, gördüm amma küsəyən fasondur da, yəni bir inciyən fasonluğu var. Yani, hər 10 milyon əhalinin 10 milyonda xarakteri eyni olmur ki, hər xarakter ayrı-ayrı olur. Yəni, mən sizin o fikrinizlə tam razıyam ki, yorğunluğa baxmayaraq da gərək verilən sözdə əməl eləyəsər. Mən niyə sizə həkim dedim bir axları? Mənim başıma gəlib bu, görmüşəm. Deməli, Könül xanım, 2007-ci il idi. Getmişik bir dostumuz var. Nizam rayonunda işləyir, polis əməkdaşıdır. Bunun bir yaxını var. Gedmişik, demək olar ki, qadın havalanıb da. Buna gəlib baxıcı, deyib ki, falçı da belə el arasında deyə. 10 dana qara toyuğu kəsməlisən, 40 dana qara toyuğun yumurtasını gətirməlisən və bunu nəsə bir şey eləməl. Mən bu şeydə yığdım, ekstrasiz deyilsiniz, İlqar var. İndi o da psixoloji şeydir. Şimdi yığdım ona İlqar, bəs belə-belə, dedi, gözdə gəyərəm. Gəldi, nə bilim, dedi, mən bəs belə deyiblər də, buna deyiblər belə də, qadın inandırım, halla, küşüb belə ki, elə bir vəziyyət, heç kim həkimdə buna deyilə bilmir. İlqar gəldi, dedi, bir də nəyin gətirin, teş gətirin, gətdi, oradan yumur, 40 dənə qara toğun, gətirin, bu da 40 dənə, 10 dənə qara toğun, kəhə, bu yalandan, heç qara toğun yumur, qadının özünə gəldi. Bir saat keçmədi, qadın durdu, oturdu orada. Ona təsir eləyib də. Psixoloji. Psixoloji təsir var. Yəni, mən bunu Lorelildə danışdım, yəni biraz uzun da danışa bilərdim. Bunun şahidi olmayacaq. Ona görə ən güclü həkimlər psixologlardır. Ruhunla həkim olmaq, ruhu duya bilmək, ruhu artıq, yenə deyirəm, psixologiyada ən çətin qavranılan qavrayışdır. Qavrayışın içərisində mütləq psixinika, bu nəzəriyyə elə bir şeydir ki, onu oxuya-oxuya tətbiq etdikcə daha da çox mükəmməlləşirsən. Oxudum, bitirdim deyil. Nəzəriyyəni təcrübə çox gözəl tamamlayır. Ailədə olan inamdan danışdıq, kişi-qadın arasında olan inamdan danışdıq, belə deyək, xalqı olan inamdan danışdıq, insanların birinin arasında olan inamdan danışdıq. Ətən, kiçik uşaqları kimə inanmaq? Kiçədə böyüyəm. Siz elə yerdən vurdunuz ki, yəni siz ən azından müəyyən bir şeylər bilirsiniz həyatımızda. Yəni biz danışmışıq. Mən o barədə danışmam. Yox, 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 bilirsiniz. Siz elə bir yerdən vurdunuz ki, mən bu günlər deyərdim ki, o küçə uşaqlı, yəni uşaq evlərindən çıxanlar deyirsiniz, yəqin ki, siz onlar nədər? Uşaq evindən yox, küçədə böyüyən uşaqlar. Mən elə oğlanlar tanıyıram bu dəqiqənə ki, həmin o uşaq evindən çıxıb və küçədə yaşayıb və bu günləri elə bir hörmətə, elə bir inanma malikdir ki, onu bəlkə də, nə bilim, onun bir sözündən 5 milyon əhali gedir arxasında. Elə insanlar var. Hər bir şey insanın özündən asılır. Bəli. Babəkin bir kinosunda Babək deyir, yəni Babək kinosunda deyir, mən adıca bir fəhlə övladı idim, oğlu idim, o sən Babəkin oğlusan. Sən isə Babək Hürrəminin oğlu. Oğlusan. Yəni, o hər şey insanın içində olmalıdır. Bu geniş bir mövzudur.
küçük uşaqları. Düzdür, buna uyğun bir dəfə biz veriliş elədik Fatimə xanımla sizi. Bəli, bəli. Biz eyni efirdə idik və biz efirdən sonra da hətta getdiyi o uşağın yanına, yadınızdadırmı? Oğlan uşağının yanına ki, hansı ki dayanmadan yalan danışır, danışır. Ondan sonra biz yenidən həmin ailə ilə görüşdük və biz gördük ki, evin içində də hamı bir-birinə yalan. Ananın övladdan xəbəri yoxdur. Uşaq məktəbə gedir, yalan deyir, məktəbə gedir. Təsadüfdən qarşımıza gedir. Çıxanda belə bəli. Yenə də yalanın yenə üzərində. Yenə də yalan danışırdı. Yəni artıq bu həqiqətlə yalanın yerini səhv salıb bu uşaq. Bunun psixoloji durumunda uşağın psixoloji, mən belə düşünürəm ki, problem var. Çünki həqiqətlə yalanın yerini səhv salmışdı. Mən gələcək həftələrdə, ola bilsin gələn həftə olsun deyə bilmərəm. Məhz küçük uşaqları ilə bağlı veriş eləmək fikrim var. Bu geniş bir mövzudur. Və inanıram ki, həmin verilişimiz də çox maraqlı olacaq və efirdən bu gündən istifadə edib Ədhəm, səni həmin günü verilişi efirə dəvət edəcəyəm. Çünki Ədhəmin deyiləsi sözləri çoxdur. Qoy bir anons olaraq deyək ki, yəni belə bir mövzumuz olacaq. Digər qonaqlarımız da olacaq. Niyə məhz küçə uşaqları, küçədə böyüyən uşaqlara əsir olunur? Çünki bəzən olur ki, bəzən yox. Deyərdim, tez-tez bu hallarla rastlaşırıq ki, bəzən küçədə böyüyən, valideynlərini itirmiş, belə deyərdim, dəcəl uşaqlar böyüyüb gələcəkdə böyük-böyük işlərlə məşğul olurlar və deyərdim ki, imza atan bir şəxslər belə olurlar. Düzdürmü? Öz imzalarını qoyurlar. Bəzən olur, az yaşayırlar, amma onlar dünyadan köçəndən belə, köçəndən sonra belə İllərlə, əsrlərlə adları qalır. Yəni, hər zaman o insanların adları çəkilir. Küçük uşaqları. Təbii ki, bu barədə danışacağıq, söylədim və Ədhəm sizi dəvət edirəm. İnşallah. Bu efir vaxtından istifadə edim. İnşallah, haçan olsa, yəqin ki, ya gələn həftə, ya üzümüzə o biri həftə, bir 10 gün əzədə bu mövzu ilə bağlı bir efir edərik, sizi də dəvət edirəm. İnşallah. Ümid edirəm ki, verişimiz çox maraqlı olacaq. Mən bunu çox ümid bəsləyirəm. Həqiqətən də maraqlı olacaq. İnşallah. Siz necə düşünürsünüz, Fərəcov, küçük uşaqlarına inanmaq olar yoxsa yox? Onlar kimi inanır? Axı, onlar küçük... din kimi inanır. Onlar dövlətə, qanunlara hara qaçacaq? Yəni, küçük uşaqlarının belə deyim, o pis yönə aparan tərəfi də olur. Amma pis yönün qarşısını alan bu günləri bizim orqanlar var. Polis orqanlarımız var. Və həmin polis orqanları var ki, bu günləri bizim kim? Az yaşlıları olsun, hamısının kim? Qarşısını alır. Kim? Abi Əli. Aha, buyurun. Və hamısının qarşısını alır. Ona görə bu günləri polis orqanları çox yüksək səviyyədə, küçədə böyüyən, belə deyim, evə işi olmayan uşaqlara sahib çıxır. Yəni, sahib çıxır o mənada deyil ki, onu sadəcə onların qeydiyyatı gedir, onların dövlət tərəfindən, yəni hər bir kəs siyahıda olan bir formadadır. Aha. Bizə çiçəklər gəlib. Xahiş edirəm o çiçəkləri gətirin. Ayta xanım, sizə göndəriblər. Maraqlıdır mənim üçün, görüb kimdən gəlir. Aha, çox gözəl çiçəklərdir, çox gözəl. Ay Allah, ay Allah, çiçəklərə bax. Aytan xanım, siz kişilərin tərəfini tutdunuz. Bax, sizin kişilərdən güllər çiçəklər gəldi. Xahiş edirəm, yaxından göstərin. Bax, bu cür gözəl çiçəklər Aytan xanıma gəlib, Ələkbərovaya. Təşəkkürlər. Görüm kimdən gəlib. Demək, burada ünvan var mı? Aha, var. Aha. Adil Əliyevdən, Aytan xanıma, Adil Əliyevdən sizin üçün gəlib. Adil müəllim, təşəkkür edirəm, çox sağ olun. Aytan xanımın adından təşəkkür edirəm. Görürsünüz, bu da Azərbaycan kişisi. Bəli, bəli. Deyirdi ki, nə oldu? Heç bir yalan yoxdur, heç bir inamsızlıq yoxdur. Aha. Və real da göz qabağında bu da bizim kişilərin düzgünlüyü inanmıyorum. Arzulayıram gələn verişdə gələndə siz də çiçəklə gələsiniz. İnşallah. Bunu sizə arzulayıram. İzlədiklərinə görə valla nə deyim, insan tanımadığı insandan bir çiçək alanda çox sağ olsun, təşəkkür edirəm. Biz də təşəkkür edirik, çox sağ olun, minnətdarıq. O diqqətə görə Azərbaycan kişisindən başqa jesti gözləmək olmaz. Ancaq xanıma güllər yaraşır, gülə gül yaraşar. Bir haqq dediyim kimi, xanım xoş sözlərə
layiqdir. Bəli. Bu cür güllərə layiqdir. Bəli. Ona görə də kişilər xoş sözlər deyəndə xanımlar onu başqa cür qəbul eləməz. Bəli, bəli, təşəkkürlər. Keçən dəfə də çiçək gəlmişdi ya. Bəli, bəli, keçən dəfə xanımdan gəlmiş. Bu gözləyirlər Ayta xanım. Neçə kanala gedirsiniz, neçə televiziyaya gedirsiniz, efirə gedirsiniz. Ancaq bizim efirdə sizə gül gəlir. Çünki bizim efirimiz baxımlıdır, izlənilir. Fərqi yoxdur, istər Azərbaycanda, istər dünyada. Bu da efirə olan inamdır ki, efirdə əgər canlı gedirsə, həqiqətən də, yəni biz doğrudan da canlı bir verilişdəyik ki, verilişin axırına yaxın. Yəni görünür bizi o qədər gözəl veriliş başlayarkən izləyiblər ki, yəni axıra yaxın olsa bu çiçəklər gəlib. Valla çox sağ olun, təşəkkür edirəm. Yenə deyirəm, yəqin ki sonra tanıyaraq kimdir. İnşallah. Adil Əliyevə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çünki orada gördüm Aytən Ələkbər və Adil Əliyevdən. Təşəkkürlər. Çiçək qədər gözəl həyatınız da olsun. Adil müəllim, çox sağ olun. Minnətdaram sizə. Bugün biz inamdan danışdıq. Amma inanıram ki, yəqin ki, bundan da gözəl çiçəklər Adil müəllimin öz xanımına gedir. Əlbəttə, əlbəttə, əlbəttə. Bizim verilişimizin sonuna artıq az vaxt qalıb, az vaxt qalıb. Gəlin, bizə ayrılan bu efir vaxtının sonudur. Artıq istəyirəm sonda belə bir sualla da müraciət edim. Biz istədiyimiz sözü efir vasitəsilə bizi izləyən televiziya tamaşaçılarına çatdıra bildik, yoxsa yox? Gəlin, inanımızı itirməyək də. Təbii ki. Yəqin ki, inanımızı çatdırdıq deyə o bizə inananlar bu çiçəyi göndərdilər. Ayta xam çiçəkləri bir qısa danışdı. Verişi sonun gözləyir. Bitsin, gülümü götürməlimə. Buyurun, Ətəm, eşidirəm sizi. Elə bu çiçəklərin, bu güllərin Aytan xanıma gəlməyi Azərbaycan kişisinin necə elə ailədə də, işdə də, hər yerdə inamlı olduğunu göstərir. Bəli, buyurun. Mən bu efirlə inam haqqında, güvən haqqında nə dedimsə, yəni, deyir, ən gözəl doğruluq da düzgünlüyüdür. Hər bir şeyi içindən gələn və belə deyim, harada nöqsan varsa onları da, belə deyim, onu da üstünə toxunaraq, əsas o da inamlı olaq, əsas o da güvənli olaq və necə ki, bu günləri bu gözəl şəhərimizin televiziya kanalına, dünya televiziya kanalına baxaraq, inamla, güvənlə bu günləri, bu gözəl çiçəyi də bizim kanala göndərdi. Hər bir kəsə həyatda ən gözəl inam və ailə sadəq arzulayıram. Ailədə inam olsa böyük bir şeydir. Bəli. İnamı itirməmək üçün nə etməliyik? İnamı itirməmək üçün ailədə bir-birlərini başa düşməlidir və güvənsizlik hər iki tərəfə mən şamil edirəm, acizlik alamətidir. Mən belə başa düşürəm. Yəni, güvənsizlik olmamalıdır. Güvənsizlik olan yerdə inanmıram ki, hansısa inamdan, doğruluqdan və yaxud onu... Aydındır. Ədəm, buyurun. Siz, bəlkə də bu sözün biraz loru çıxacaq. Xanımlar bir şey kimdir, sığalı sevirlər. Daim xanımları və bu cür gözəl çiçəklərlə, xanımlar nə sevir, ona gedən xoş sözü, diqqəti. Xanım bir axı gözəl bir söz dedi, dedi, elə bir xanım var ki, pulu paranı sevmir, o diqqəti sevir, psixolog kimi. Deyəsən, siz çox sığallamışsınız. Yox, mən çox sığallamamışam və bu həyatda da bir heç bir qadından, yəni bir... Çox qıskanç vəqiyyə. Görməmişim, yox, heç bir qadından bir xəyanət mi deyim, nə bilim, nəsə bir görməmişam, amma inandığım bir dostumdan görmüşəm. Nə yaxşı ki, ailə var. Bəli. Bəli, ailə böyük bir varlıqdır. Çox maraqlı cavabı idi ya Fərəcov. Çox maraqlı. Buyurun, Aytan xanım. Təbii ki, inamı qazanmaqdan ötürü ailələr bir-birindən bölüşməyə bacarmalıdırlar. Bəli. Onlar ruhən bir olmalıdırlar. Ruhən bir olub, hər bir şeyi bölüşməyə bacarmalıdırlar. Qadın da bir kişiyə arxalanarkən, onun özünə bir dağ bilməlidir. Səhra qumu yox. Çünki bu mənim ən sevdiyim balaca kiçicik bir şeirlərimdən biridir ki, çünki səhra qumuna balaca bir su dəyəndə palçıq olur. Və batdıqca bir də görürsən, batırsan. Qadın kişinin yanında batmaq istəmir. Qoy sıldırımlı qay olsun, qoy səni əlini, qolunu yaralasın, qoy bir balaca qadın.
qanı axsın, qoy bir onun şirin bir silləsini yiyəsən. Amma sonunda biləsən ki, sən ona söykənirsən və o səni qoruyacaq. Sözsüz ki, deyə bilərik ki, bizim bəs, bax, indi şəhid xanımlarımız var, onları artıq deyək ki, bir bəy yoxdur onları qorumağa, elə onların o şəhidlik zirvəsi onları bir ömür boyu qoruyacaq. Yetər ki, elə onlar o ada belə xəyanət etməsinlər. Təşəkkür edirəm, çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtımız sona yaxınlaşır. Sonda Nurmobilə sizə də təşəkkür edirəm. Bu cür rahat, keyfiyyətli mebili siz bizə təqdim etmişsiniz. Təşəkkürlər. Eləcə də Rəfiqə xanım əmirli, bugünkü efir görünüşüm, saçım, makyajım Rəfiqə xanımın əlişidir. Rəfiqə xanım, sizə də təşəkkür edirəm. Söylədim, bizə ayrılan efir vaxtımız hamı sonda mən də öz fikrimi söyləyəcəm. Bugün biz inamdan danışdıq. Çalışın bir-birinizə inamınızı itirməyin. Biz bir-birimizə inanıb hansısa bir addım atırıq. Elə inam hissləri ürəyimizdən heç vaxt sönməsin. Biz həmişə sevgi ilə döyünsün. Bu sevgi insanın digər insana olan bir inamından əmələ gəlir. Bugünə bu qədər. Mən də sizə inanıram və sizi sevirəm. Diqqətinizə görə təşəkkür edirəm. Sizinlə studiyada mən idim. Könül Həbibqızı. Sağ olun.